Ölkəmizdə uşaq futbolunun vəziyyəti hansı səviyyədədir? Mövcud infrastruktur bu sahənin inkişafına imkan verirmi? Məşqçilərin peşəkarlığı necə, bizi qane edirmi? Bəs klublar uşaq futboluna hansı töhfəni verə bilir? Yaxın oturun, sabah saxlamadan uşaq futbolunun inkişafına nə mani olur, birlikdə cavab axtarıq. Axşamınız xeyir. Uşaq futbolunun inkişafı bu idman növünün əsas komponentlərindəndir. Milyonların sevə-sevə izlədiyi futbolun gələcəyi həm də istedadlı uşaqları aşkar edib, onların yetişdirilməsi üçün əlverişli şəraitin yaradılmasından asılıdır. Bəs ölkəmizdə bu sahədə vəziyyət necədir? Əvvəla qeyd edək ki, ölkəmizdə uşaq futbolunun inkişafına görə cavabdehlik daşıyan ən məsul qurum Azərbaycan Futbol Federasiyaları Asosiasiyasıdır. Üstəlik, Azərbaycan Premier Ligasında çıxış edən əksər klubların akademiyaları, ən pis halda isə uşaq futbol məktəbləri var. Lakin son illərdə Avropanın orta bab klublarına keçidi reallaşan futbolçu sayı heç bir əlin 5 barmağının sayı qədər deyil. Orta bab sözünü isə əbəs yerə işlətmədik. Cənubi Qafqazın digər ölkələrində yetişən futbolçuların Avropanın ən mötəbər ligalarında və klublarında top qovduğu bir vaxtda bizimkilər orta bab komandalara belə yol tapa bilmir. AFFA hər mövsüm 8-17 yaş kateqoriyası üzrə uşaq və yeniyetmələr arasında çempionatlar təşkil edir. Məqsəd, uşaqlar arasında futbolun təbliği və kütləviliyini təmin etmək, uşaqlarda futbola marağı artırmaq, onların asudə vaxtlarını səmərəli təşkil etməkdir. Futbolu kompleks şəkildə inkişaf etdirmək üçün AFFA müxtəlif tədbirlər, festivallar və turnirlər də təşkil edir. Uşaq futbolunun inkişafına görə cavabdeh olan digər iki dövlət qurumu isə Gənclər və İdman Nazirliyi, həmçinin Elm və Təhsil Nazirliyidir. Bu nazirliklər fəaliyyətlərini AFFA ilə əlaqəli şəkildə qururlar. Qeyd etdik ki, Azərbaycan Premier Ligasında çıxış edən klubların əksəriyyətinin uşaq futbol məktəbləri yaxud da akademiyaları fəaliyyət göstərir. Lakin bütün bunlara baxmayaraq, bu sahədə ciddi problemlərin olduğu deyilir. Məsələn, bir çox mütəxəssislər bu sahədə idarə etmənin düzgün qurulmamasını, uşaqların süni meydanlarda məşq keçməsini, uşaq komandalarının yetərli sayda oyun keçirməməsini, təchizatın zəif olmasını, savadlı mütəxəssislərin azlığını uşaq futbolunun problemləri kimi görürlər. Hərçənd, son 10-15 ildə əvvəlki illərlə müqayisədə uşaq futbolunda vəziyyətin nisbətən yaxşılaşdığını qeyd etməmək də olmaz. Bəs ölkəmizdə uşaq futbolunun hazırki vəziyyəti necədir? Bugün uşaq futbolunun inkişafında cavabdeh olan dövlət qurumları və klublar bu vəzifənin öhdəsindən necə gəlirlər? İstedadlı uşaqların aşkar edilməsi və onların peşəkar hazırlığında klublar və məşqçilər hansı çətinliklərlə üzlədilər? Bugün sabah saxlamadan bu suallara aydınlıq gətirməyə çalışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Studiyamızda artıq dəfələrlə Azərbaycan futbolunun vəziyyətini müzakirə eləmişik və bütün müzakirələrdə problemi aparıb uşaq futboluna qədər çatdırır. Ona görə də biz bugün qərara gəldik ki, məhz Azərbaycanda uşaq futbolunun inkişafına nə mani olur, bu suala cavab axtarmağa çalışaq. Əlbəttə ki, həm də sizin köməyinizlə ekranda gördüyünüz əlaqə vasitələrinə mövzu ilə bağlı fikirlərinizi, suallarınızı yazmaqla və müzakirəmizdə iştirak edəcəklər. Elm və Təhsil Nazirliyinin nəzdində fəaliyyət göstərən Vətən İxtisaslaşdırılmış Olimpiya Ehtiyatları Uşaq Gənclər Futbol Məktəbinin direktoru Mustafa Həsənov. AFA-nın texniki direktoru Cəhəngir Həsənzadə. Şəffaf Futbol Klubunun direktoru Cavid Nəzərov. Qola saytının baş redaktoru Aydın Bağırov. Şəffaf Futbol Klubunun koordinatoru Sumqayıt B komandasının məşqçisi Tural Rızayev. İctimai televiziyanın idman departamentinin rəhbəri Kenan Hakimov. Nefçi Futbol Akademiyasının direktoru Cemal Bülbül. Hər biriniz xoş gəlmişsiniz və Cəhəngir bəy söhbətimizə sizinlə başlayacaq. Eyni sual haqqında hər kəsin fikrini öyrənmək istəyir. Ancaq əlbəttə ki, AFFA-nın nümayəndəsinin fikrini əsas bu mövzu ilə bağlı öyrənmək istəyir ki, ölkəmizdə uşaq futbolunun bu günə olan vəziyyətini necə dəyərləndirirsiniz? Sözsüz ki, uşaq futbolunu daha da yaxşı görmək istəyirik, daha da yüksək yerlərdə görmək istəyirik, amma reallığa nəzər yetirsək, görəcəyik ki, mövcud durum, bayaq video süjetdə də danışılan kimi, mövcud durum o qədər də ürək açan deyil. Və çox güman ki, bugün ərzində biz çox şeylər barəsində danışacağıq. Düşünürəm, detallara qədər çalışacağıq onları
bir analiz edək. Amma mənə görə ən vacib olan bir təhsildir, bir də infrastrukturdur. Ki, bunlar əsas məqamlardır ki, uşaq futbolunun yetişdirməsi üçün və belə deyək, Azərbaycanın gələcəyin futbolçularının yetişdirməsi üçün fundamentdir, bazadır. Bu sadaladığınız səbəblər AFFA qarşısında çox ciddi problem kimi qalır, yəni öhdəsindən gələ bilməyəcəklər bir işdir. Bu məsələlər təəssüf ki, bir günün, iki günün ya bir ilin, iki ilin məsələsi deyil. Özümüz də bilirsiniz ki... Problem özü də son iki ilin problemi deyil. Sözsüz, razıyam sizlə. Amma burada kompleks yanaşmanı tərcih etmək lazımdır, düşünürəm. Və təkcə hansı bir qurumun, Futbol Federasiyasının mı, yoxsa İdman Nazirliyinin, yoxsa ümumiyyətlə klubların bu ümumi kompleks şəkildə düşünə biləcək və belə deyim, öhdəsindən gələ biləcək bir mövzudur. Düşünürəm ki, bu məsələdə klubların da fəal iştirakı vacibdir. Çünki federasiya bilavasitə futbolçu yetişdirməklə məşğul deyil. Yəqin ki, bunu hamınız təsdiqləyəcəksiniz. Federasiya təşkilatı məsələlərlə, idarə etmə məsələlərlə məşğuldur. Amma futbolçu yetişdirmək sırf federasiya aid olan bir məsələ deyil əslində. Amma o da demək deyil ki, federasiya öz yaxasını belə deyə, arxaya çəkib və arxadan nümayiş eləməlidir ki, futbolçular var yoxsa yoxdur. Sözsüz ki, mövcud mümbüt şərait yaratmaq lazımdır buna və bu yöndə də düşünürəm ki, bu 30 ildə, son 30 ildə də belə deyə, federasiya yaranandan, müstəqilliyimizi yaranandan sonra 30 ildə bəlli bir işlər görülüb. Bəli, düşünürəm ki... Yetərlidir mi? Hal-hazırda gördüyümüz qədər xeyr, sözsüz ki, o deyil. Amma yəni, ən azından infrastrukturu yaratmaqda AFFA-nın heç bir məsuliyyəti yoxdur mu, deyirsiniz? Yox, var və yaradıb da. Yəni, belə deyim, federasiya aid olan, federasiya belə deyim, təkan verdiyi infrastrukturlar sözsüz ki, var və mən onu sadalaya da bilərəm. Məsələn, Şamaxıda meydançanın tikilməsi sırf federasiyanın əməyi ilə ortaya gələn bir məsələdir. 30 ilin son 2 ili. Toğu stadionu, Kəpər stadionu, bərpa və quruculuq işləri əlavə eləyə bilərəm. Bakı Olimpiya stadionunda o 3 dənə təbii örtüklü meydança, böyük Olimpiya stadionunun tikintisində düşünürəm ki, federasiyanın əməyi olub. Yəni, amma bunlar da yetərincə deyil. Çünki biz özümüzü kimləsə müqayisə eləməliyik. Çox güman ki, özümüzə bad olan bir ölkələrlə, ya əhalisi ilə, ya keyfiyyəti ilə uyğun olan bir ölkələrlə müqayisə eləyəndə yenə də görürük ki, azdır. Daha başqa bir şeylər deyim ki, yəni Avropanın ən öndə gedən ölkələri belə bizlə müqayisə olunacaq qədər deyil, amma onlar da bu infrastrukturdan şikayət edirlər. Bəlli ki, futbol inkişaf eləyir və bəlkə biz indiki vəziyyətimiz 10 il bundan qabağı qanı eləyirdisə, mövcud durumumuz artıq o sıralamada daha arxadayıq. Çünki biz hər il nəyisə eləməliyik. Cahangir bən yaxşı bir fikir ifadəsi var edir. Avropanı bizlə bab olan ölkələri, onlar da inkişaf etsələr belə, hələ də mövcud şikayətləri var. Amma ondan da əvvəl bildirir ki, bizə uyğun ölkələrlə də müqayisədə biz gerideyik. Yəni, biz bilirik Avropanın inkişafı hansı səviyyədədir. Bugün onlar inkişaf edirlərsə, görün indi biz hansı vəziyyətdəyik. Adi bəy, istərdim müzakirəmizə siz də qoşulasınız. Əslində, son ana dək Cahangir bəy sual ətrafında hər şey haqqında danışırdı, amma sual barədə danışmadı. Lakin son anda məhz infrastruktur hissəsində artıq demək olar ki, məsələnin episentrinə gəldi, çatdı. Razılaşırsınız mı Cahangir bəy? Mən ümumiyyətlə Avropada inkişaf məsələsini deyim. Mən qeyd eləyə bilərəm ki, Avropada bugün bu dəfələrlə deyilir. Bütün Avropada futbol inkişaf eləyir. 5 il əvvəl gedirlər, biz əksinə 2 geri gedirik. Hər il bu ildən elə belədir. Və Cahangir müəllim burada dedi, bundan əvvəl AFFA-nın rəsmi şəxsləri də deyib. Cahangir müəllim əvvəl onu deyim ki, bu yeni vəzifəsində təzədir. Çox çətin bir işin içinə girib, bataqlığın içinə girib və ona görə də onun uğurlar arzulayıram ki, o çətin işin öhdəsindən gələ bilsin. Amma bugün futbolun, uşaq futbolunun bugünkü ağır vəziyyətində əsas problemdir. Bugün Azərbaycan futbolu, biz həmişə nəticələrdən danışırıq, milliyə baxıb nəticələrdən danışırıq, amma səbəblərə çox vaxt getmirik. Biz 2008-ci ildən başlayaraq, şəxsən təvazökarlıqdan uzaq olsa da mən özüm və
çox az sayda mənim həmkarım və 1-2-3 nəfər də futbol mütəxəssisi olub ki, uşaq futbolunu daim gündəmə gətirib problemi qabardıbdır. Və bu problemlər çox təəssüf ki, başda federasiya olmaqla heç vaxt eşidilməyibdir. Gözdən gəlinibdir bunlar və bu problemlər yığılıb-yığılıb çevrilib olub qangren. O zaman bugün bu gəlin səbəblərə bir-bir toxudaq. Buyurun. Çox nəcib. Bu qangren kəsilib atılmadığı müddətdə Azərbaycan futbolunda inkişaf getməyəcək. Bugünlərim deyildi ki, infrastruktur falan. Əvvəla onu qeyd edim ki, infrastrukturun olmağı hələ futbolda inkişafın başlama mərhələsi deyil. Bu, bunun texniki tərəfidir. İkinci məsələyə gəlincə, 2005-ci ildə bax, bu problemin həlli istiqamətində, təəssüflər olsun ki, bu faktda çox vaxt qabardılmır, amma 2005-ci ildə Azərbaycan dövləti tərəfindən öz iradəsini ortaya qoyuldu ki, futbolun inkişaf etdirilsin və bununla əlaqədar Azərbaycanda futbolun inkişafına dair dövlət proqramı qəbul olunub. 2005-2015-ci illərə əhatə edən bu proqramdır. 10 illik. Bu proqram, bəli, 10 illik proqramdır və bu proqramın son 8 ili, yəni 2008-ci ildən 15-ci ilə deyirəm, əvvəlki o 3 il başqa rəhbərliyi də AFFA-da, düşür AFFA-nın bugünkü, o vaxtki və bugünkü rəhbərliyinin üzərinə. Həmən o proqramın məğzi nədir? Ana maddəsi odur ki, Azərbaycanda uşaq internat futbol məktəbləri, yəni müasir futbol terminologiyasında götürüləndə futbol akademiyaları tikilməlidir. Futbol akademiyası nə deməkdir? Mən qısaca bunu izahını verim ki, indi bizi izləyənlərin arasında futbol mütəxəssisləri yoxdur. Yəni, təsəvvür edin ki, bir ölkədə orta məktəblər var, amma ali məktəblər yoxdur. Yəni, futbol məktəbi ilə futbol akademiyasının arasındakı fərq bundan ibarətdir. Yəni, bizdə futbol məktəbləri var, amma akademiyalar yox dərəcəsindədir. Yəni, bu günlərim demək olar ki, Qəbələ Futbol Akademiyası. Yəni, digərləri məktəblə akademiyanın arasında var gələdir. Yəni, sözümü gəlirəm o proqrama. Həmin proqramda vəzifə qoyulmuşdu AFFA-nın, ictimai qurum olaraq AFFA-nın və dövlət qurumu olaraq Gənclər və İdman Nazirinin üzərinə o məsuliyyət qoyulub ki, Azərbaycanda bölgələrdə futbol akademiyası yaradılsın. Bu proqramın mövcud olduğu o 10 il ərzində Azərbaycanda bir dənə də olsun futbol akademiyası yaradılmayıb. Və bunun məsuliyyəti də düşür Gənclər və İdman Nazirliyi ilə AFFA-nın üzərinə. Bu məsələnin infrastruktur tərəfi. Bunlar necə tənzimlənib, necə nəzarət olunub, necə icra olunub, daha doğrusu necə icra olunmuyub. Yəni, faktiki olaraq o proqram icra olunmuyub, hansı ki, ideal bir proqram idi, icra olunmalı idi. Və həmin o proqramın olduğu müddətdə, yenə də deyirəm, 2008-ci ildən ta 2020-ci ilə qədər, siz bayaq o nüansa toxundunuz ki, son 2 ildə başlayıb bu məktəblər tikilməyə. Azərbaycanda uşaq futbolunda məsələsi, bu dırnaqarası inkişaf məsələsi necə gedir? İndi burada AFFA-nın tez-tez klubların üzərinə atılır bu məsuliyyət. O cümlədən Cahangir müəllimin də bayaq çıxışında klublara eyham vuruldu ki, klublar məsuliyyət daşıyır bu məsələdə. Bilirsiniz, mən bu fikrin də 10%. Uzağı 20% həqiqət görürəm, 80% cəfəngiyyatdır. Burada mən deyəcəm nədir? Azərbaycanda klub deyirik. Klub kimdir? Qəbələ Futbol Klubu. Azərbaycanda Qəbələ Futbol Klubu kimdir? Hazırki vəziyyətdə infrastruktur barədə fikrinizi alaq. Toxunduğunuz digər məqamlarda danışılacaq, zamanımız var. İnfrastruktur barədə qısa olaraq fikrinizi alaq. Sizi qani edirmi vəziyyət? İnfrastruktur tam olaraq qani edə bilməz məni. İnfrastruktur, məsələn, biz gedib baxırıq Qəbələ Futbol Akademiyasının yaxşı meydançaları var. Yəni, bir çoxu yaşıl meydan, təbii örtüklü. Bir çoxu suyunu örtükdür, amma keyfiyyətli suyunu örtükdür. Yəni, gəlin baxaq görə, bizdə uşaq futbol məktəblərinin, heç uşaq futbol məktəblərində qoyaq qırağa. Digər o böyük futbolçuların oynadığı meydançalarda suyunu örtük keyfiyyəti nə səviyyədədir? Elə təsəvvürlərin bu uşaqlara necə təsir edə bilər? Yəni, infrastruktur hələ ki, o səviyyədə deyil və yəqin ki, verilişin gedişatında biz toxunacaq hələ. Mütləq toxunacaq. Əlavəniz var mı Aydın bəyin fikirlərinə? Biraz bu cəfəngiyyat məsələsi ilə razı deyiləm ki, futbolçunun yetişdirmək barəsindəki, yəni federasiya həqiqətən də müstəsna rol oynamalıdır. Amma texniki baxımdan olaraq, oyunçular, əgər sırf texniki dildən danışsaq, ilin 8 ayı klubdadır, burada klub nümayəndələri də var. İndi onları da dinləyəm. 3 ay isə yığma komandaların federasiya nəzdində olan bir şeydir. Yəni, hər birimizdən də soruşa bilərəm ki, yəni 3 ayı nə öyrətmək olar ki,
9 aya öyrədə bilmirəm. Məsələnin texniki tərəfinə də bir dənə toxunum. Çox sonra, qısa digər qonağımıza keçəcəyik, buyurun. Texniki tərəf deyəndə, texniki tərəf yəni milli komandalara bu 15 il, 16 il müddətində xaricdən futbolçuların gətirilib, bütün yerli uşaqlarımızı bir kənara qoyub, gedib Dağıstandan, Türkiyədən, Almaniyadan gətirilmək bu texniki məsələ deyilmi? Niyə gedib Tovuzdan tapılıb gətirilmir? Niyə gedib Qazaxdan tapılıb gətirilmir? Lənkərandan tapılıb gətirilmir? Bunları niyə affə eləmirdi? Və affaya, affaya gedib indiki rəhbərlik İlham Məmmədovun təşəbbüsü, dəstəyi ilə və affanın prezidentinin də rəsmi təsdiqi ilə Almaniyadan Bernard Liebert adında bir eksponat gətirilmişdi. Futbol mütəxəssisi yox. Eksponat gətirilib, 10 il Azərbaycanda işləyib bu adam. Hər il qeyri-rəsmi məlumata görə 20-30 min avro da ona pul ödənilib. İldə 200-300 min, 10 ildə 2-3 milyon civarında bu şəxsə pul ödənilib və bu şəxsin rəhbərliyi dövründə Azərbaycanda bir nəfər də olsun futbolçu tapılıb, ölkəyə çıxarılmayıbdır. O 2-3 milyon ona verilməyənlə, 2-3 bada çıxmalardır Azərbaycanda. Sadəcə olaraq bir qeyd eləmək istəyirəm ki, vurğuludur əslində məsələ həqiqətən də dəyər bizim diqqətimizə. Amma bir şey qeydinizə çatdırım ki, artıq 2000-ci ildən yığma komandalara əcnəbi vətəndaşın pasport verilməsi aşağı yaş qruplarından söhbət edir. Hansı ki, bilavasitə texniki departamentin nəzdində olan bir məsələdir, məsuliyyət altında olan bir şeydir, tamamilə dayandırılıb. Yəni 2000-ci ildən bu yana, 3 ildə artıq, biz o məsələni artıq yekunlaşdırmışıq ki, bəli, qoy Azərbaycanlı uşaqlarımız müsbət, həqiqətən də yəni, müsbət mən yeniyəm və məndən sonra bunlar olmayacaq, keçmişin... Yox, qətiyyən, mən yeniyəm, köhnəyəm burada, futbolumuz onsuz da eyni zamanın futboludur, hamımız o futbolu müzakirə edirik və düşünürəm ki, biz burada çıxış yolları axtarıb tapırıq ki, biz belə deyək, müzakirə edib ictimaiyyətin diqqətinə də çatdırmalıyıq ki, mövcud durum niyə belə olub və çıxış yollarını... Yəni, sadalanan problemlər 2020-ci ildən bu yana yoxdur və deyirsiniz ki, hələ ki, olmayacaqdır. Bəli. Və siz tutacaq, Tural bəy. Sizin gözünüzdə bugünkü uşaq futboluna baxanda problemi necə görürük və nədə görürük? Həqiqətən də problemlər çoxdur. Mərhələlərə bölüb danışsaq daha uyğun olar. Müəllimlər düz buyurdu. Misal üçün, stadionlardır problem, klub bazası, akademiyalardır. Problemlər var, akademiyalar olmalıdır həqiqətən də. Amma ki, mən düşünürəm ki, uşaq futboluna böyük xərclər olmadan da uğurlar qazanmaq olar. Həqiqətən də az bir büdcə ilə ən azından günü qurtarmaq olar. Qısa vadədə bir plan, proqramla uşaq futbolumuzu uğurlu bir yerə gətirmək olar. Biz niyə gətirə bilmirik? Mən elə onu vurgulamaq istəyirəm. Bura qonaqlarımız gəlir, ümumiyyətlə, hər bir problemdə düzgün vurguluyurlar. Kökünə enirlər, məsələn, uşaq futboluna. Uşaq futbolunda belə deyək ki, texniki zonaya ensək, məhçilərin savadı nə dərəcədə var? Onlardan danışmaq lazımdır. Misal olaraq, 3-4 stadion tikilsin, çox gözəl. Ot meydançaları qaydasına qoyaq. Bu bir vaxt tələb eləyir. Amma bugünkü günümüzdə ən azından həmən bir müdaxilə nə edə bilər? Onu bir, mən deyərdim, bu ortamda danışaq. Məhçilərin savadı nə yerdədir? Heç bir, baxırıq bu dəqiqə meydançalar olsun, hamı bir problemi bildirdi. Məhcilərdə bir struktur, bir planlama, bir metodika varmı? Onlara baxmaq lazımdır. Yəni, sizə görə birinci nömrəli problem, məşqçi problem. Mən 100% bu fikrimi qoruyub saxlayacağım. Çünki hər bir halda, hər bir şəraitdə futbolçu yetişdirmək olar. Az və ya çox bu tartışılır 100%. Amma bugünkü gündə uşaq futbolumuzda nə problem deyil? İlk növbədə deyərdim, futbolçu problem deyil. Bunu mən əminliklə deyə bilərəm. 10-11-12 yaşlı futbolçuları mən... Stadion da deyil, uşaq da deyil. Ən böyük problem mən deyirəm. Hər bir şəraitimiz az olsa belə, o şəraitdən savadlı məhcilərimiz olarsa, metodistlərimiz olarsa, koordinatorlarımız olarsa, ən minimum şəraitlə belə futbolçu yetişdirilməsi ola bilər. Mən belə bir şey deyim, 10-11-12 yaşlar, bu dəqiqə hamımız ən azından turnirlər keçirildi, baxdıq, takib elədik. Fərdi olaraq mən nəzər yetirirəm, bir məhcə olaraq. Burada indi bu futbol mütəxəssislər də var, fikir bildirə bilərlər. İnanın ki, heç bir futbolçudan geri qalınmır. Və baxmaq lazımdır, hansı məqamdan sonra bu ara açılır.
enmək lazımdır ora. O fərqləri görmək lazımdır. Mən aydın məsələdir ki, stadionlar tikilməlidir, bazılar tikilməlidir, amma indi bugünkü gündə yoxdur. Biz onda oturaq yenə gözləyək ki, 3 il, 5 il bu tikilsin. Okey, bu köklü məsələni həll eləyək. Mən istəyərdim əl birliyi ilə, iş birliyi ilə oturaq danışaq, bu məsələni gündəmə gətirək. Məhci yetişdirilməsi olmalıdır. Futbolçu yetişir, düzdür. Amma məhci yetişməlidir ki, futbolçunu yetişdirsin. Məhcinin öz yanaşması olmalıdır. Uşaq futbol məktəbində işləmə tamam başqa amildir. Neçə ildir məşqçi eləyirsiniz, Tural bəy? Artıq 3-cü ildir fəaliyyətdəyəm. Bu 3 il ərzində yetişdirdiyiniz uşaqların, məsələn, maksimum yaş qrupu nə qədər olub? Çox gözəl, mən kiçik bir məlumat olaraq verim. Mən 3 ildir məşqçi fəaliyyətindəyəm. Mən 4 il, 5 il Türkiyədə yaşayandan sonra, orada ümumiyyətlə, belə deyim, futbolçularımızı görəndən sonra bir geri dönüş olaraq öz ölkəmə döndüm. Bir baxım, fərq nədir? Mən özüm də futbol oynamışam. Və bu... Mənə aydın oldu ki, 12, 13, 11 yaşlı futbolçular arasında böyük fərq yoxdur Avropa ilə. Ən yaxın bizə bildirə bilən, misal üçün, Türkiyə. Həqiqətən də fərdi olaraq böyük fərqlər yoxdur. Sadəcə yanaşmada futbolçu yetişdirilməsində problem var. Əgər biz məhci yetişdirsək, məhci uşağa yanaşmanı bilsə, məhclərin ardıcılığını bilsə, metodikanı bilsə, o uşağa biz fayda verə bilərik. Necə ki, aydın məsələdir, istedadlı futbolçu hər yerdə istedadlıdır. Braziliyada da istedadlıdır, Hollandiyada da, Azərbaycanda da 11-12 yaşı var, düzdürmü? Orada məhcilər onun üzərinə bazarın ortaya çıxartmasına şərait yaradır. Onun üzərinə bir struktur, bir planlama qoyaraq, belə deyək, məhci bazarı 70-80% o futbolçunun istedadını ortaya qoymağa kömək eləyirsə, bugünkü Azərbaycanda 5-10% eləyir. Və 13, 14, 15 yaşından sonra artıq hər şey... Belə deyək, gün işığı kimi aydın olur bizim futbolçularımız hansı səviyyədədir, 13, 14, 15 yaşında və 16, 17, 18-də tamam fərqli bir məqam ortaya çıxır. Mən yenə deyirəm, burada mənim fikrimcə məhcilərə önəm verilməlidir uşaq futbol məktəblərində və ən birinci də mənim şəxsi fikrimdir, vicdanlı vətənsevər, Məhcilər. Birinci kriteriya məncə bu olmalıdır. Çünki savad hər bir insana məhciyə verilə bilər. Amma o savadını vicdanlı deyilsə, sui-istifadə eləyəcək. Bu dəqiqə uşaq futbolunda çox sui-istifadələr var. Bunların da gündəmə gəlməyi məncə uyğun olar. Bu məsələ ilə dair biraz az öncə dediyim kimi sütunlardan biri də təhsildir və təhsili bilavasitə federasiya tənzimləyir. Məşqçili lisensiz, yəqin ki, lisensiyamız da var. Hansı lisensiyamız var? Mən C lisensiyası almışam, Augusta B lisensiyası. Bakıda, Azərbaycanda almışam. Bəli, bəli, Azərbaycanın qəlbi. Okey, yəni, deməli, niyə soruşdum? Çünki, deməli, bizim təhsilin prosesindən xəbərdarsınız və düşünürəm ki, mən danışmayacağım, təhsil barəsini qoy, özü danışdın ki, federasiyanın keçirdiyi kurslarda hansı səviyyədə dərs keçirilir. Bu, başqa məsələdir. Sözsüz ki, təhsilin futbola verdiyi xeyir danılmazdır. Hər bir sahədə olduğu kimi. İstəyir tibb olsun, təhsil olsun. Yəni, ona görə federasiyada çalışır ki, ən yüksək səviyyədə bizim kifayət qədər yaxşı instruktorlarımız var. Aslan Kərimov, Osman Rəhimov, İlham Əzimzadə, yəni Arif Əsədov da instruktor qismində bizdə çalışır. Mən də zaman-zaman instruktor qismində çalışırdım və biz kifayət qədər Avropada kurslarda oluruq və yeni müasir metodlar tələbləri görərək gəlib burada onları icra edirik. O zaman Tura bəy, niyə məhz məhciliyin birinci problemi olduğunu sadalayır? İndi ona gələcəm. Çünki burada məsələ ondan ibarətdir ki, kurs çərçivəsində bizdə D, C, B, A, bir də pro kateqoriya kursları var və hər kursun müxtəlif vaxtlar ərzində keçir. Məsəl üçün, C kateqoriyası indi 45 gün keçir, B kateqoriyası 3 ay keçir, A kateqoriyası 6 ay keçir. Yəni, pro kateqoriyası il, il yarım daha çox ola bilir. Amma burada yanaşma fərdidir. Bayaq vicdana toxundu, tamamilə onunla razıyam. Kurs çərçivəsində hansısa bir məlumatı, informasiyanı biz çalışırıq tələbələrə, məşqçilərə verək. Onlar da onu bəlli bir formatda bizə qaytardığı halda imtahandan keçmiş olurlar. Mənimsəyirlər və imtahandan keçirlər. Bəli, orada kriteriyalar əlbəttə qiymətin yuxarı və aşağı, amma əsas odur ki, bu lisensiyanı alandan sonra, məsələ lisensiyanı alandan sonra başlayır. Çünki biz o konfort zona dediyimiz bir məsələ var. Hər birimiz konfort zonada yaşamağı xoşlayırıq və oradan çıxmaq üçün yerə çaba göstərək. Məşqçilik də bilavasitə onunla bağlı bir məsələdir. Çünki indiyə qədər
indiyə qədər gördüyün məşqləri, nətər mənə, məsəl üçün, 20 il qabaq məşq keçiblərsə, ən çətin məqamda mən o məşqi vermək məcburiyyətində qalıram. Çünki müasir tələblərə uyğun bir məşq vermək üçün biraz gərək beyin işləsin, biraz müasir tələblərə uyğun avadanlıqlarla işləyəsən, yeni məlumatları götürəsən. Kurs çərçivəsində biz ancaq istiqamət verə bilirik. Və sonunda nə baş verir? Bəli, kifayət qədər keyfiyyətli kurslardan çıxan bir məşqçi, lisenziyanı əldə edən məşqçi qayıdır öz klubuna, komandasına, məktəbinə və bir müddətdən sonra komfort zonaya təzdən girir. Mustafa bəy, baxın, müxtəlif fikirlər səsləndirsə də və xüsusən də bir vurğunun üzərində düşülür. Bu da məhz uşaq futbolunun inkişafında təhsilin önəmidir. Sizin münasibətinizi öyrənək, bugünkü uşaq futbolunun inkişafında təhsil hansı yerdə dayanır və vəziyyət necədir? Bugünkü uşaq futbolunun inkişafında təhsil xüsusi önəm daşıyır. Mən burada bir neçə həmkarların fikrinlə çox razıyam. Yəni, Cahangir müəllim də sözü başlayanda təhsillə başlamışdı. Yəni, həm məşqçilərə verilən təhsil, həm futbolçularımızın orta məktəbdə aldığı təhsilin səviyyəsi, ona yanaş, təhsilə yanaşması, onların müəllim dediyi kimi, şəxsiyyət kimi formalaşmasına rolu... Aydın bəy. Bəli, Aydın bəy. Dediyi kimi, çox vacibdir, həddən artıq vacibdir. Yəni, futbolçunun idmançı kimi inkişaf edərək paralel olaraq da dünya görüşü, savadı mümkün qədər, yəni onun idman ona imkan verdiyi qədər, hansı ki, burada həm məşqçinin, həm məktəbin, həm hər hansı bir akademiyanın, həm xüsusilə də valideynin rolu böyükdür. Yəni, bəzi yanaşmalar olur ki, bu artıq futbolçu olacaq, bu oxumur dərsini. Çox yanlış bir yanaşmadır. Çünki bizim futbolçumuzun istəyir isə yetişib, gedib Avropa səviyyəsində futbol oynasın. Yəni, inanın ki, orada misallar çəkə bilərik ki, hətta bugün müəyyən elmlərin doktorları var, paralel futbolçudurlar. Yəni, Vensan Kom... Bayaq, mən akademiya dediyim, bəli, qısaca, bəli. Akademiya dediyimin elə mahiyyəti də budur. Yəni, akademiya bəli. Orada tək futbolu öyrətmir ki, həm də burada təhsil bəli. Də verir. Ümumiyyətlə bir, belə deyim, qiymətləndirmək sizə nümunə çəkim ki, ümumi futbol oynayanların 100%-ından götürsək dünya üzrə 1-3% peşəkar futbolçu olur. Bəli. O nə deməkdir? O deməkdir ki, bizim əgər Azərbaycanda misal üçün 10.000-12.000 futbolçumuz varsa, oradan peşəkar olacaq futbolçular barmaqla sayılacaqdır. Və digər oyunçuları biz itirməməliyik, şəxsiyyət kimi, vətəndaş kimi. Bəli. Onlar da böyüməlidir və ölkəsinə xeyir verən biriləri olmalıdır. Zaten ona görə təhsil futbolla bilavasitə bağlıdır. Və onu o arada kəsinti olduğu halda nə futbolçu kimi olur yararlı, nə də insan kimi yararlı ölkəyə vətəndaş olur. Ona görə təhsili biz gərək istənilən halda bir tutaq. Əlavə olaraq sizin sözünüzə qüvvət, burada federasiyanın rolunu tamamilə mən arxaya çəkmək istəmirəm. Məsələn, verdiyimiz son qərarlardan biri, yəqin ki, bilirsiniz, 12 yaşlara qədər liqaların nəticəsi artıq hesablanmır və çempionluq, bombardir falan filan nəzərə alınmır. Niyə görə onu elədik? Çünki dünənə qədər, məcazi mənada sözsüz ki, dünənə qədər, klubların məşqçiləri şikayətlənirdik ki, klub rəhbərlikləri bizdən ancaq nəticə istəyir. Və o nəticənin nəyin baxasını olursa olsun, mən qazanmalıyım. Oyun üslubu heç fikirləşmirlər. Burada ümumiyyətlə hazırlıqdan söz gedə bilməz. Yox, hazırlıq olur. Elə o cür də yanaşa bilmirəm. Nəticəyə fokuslananda hazırlıq mərhələsi itir. Razıyam sizlə. Və nəticəyə fokuslanan komandanın oyunu fərqlidir. Tək ki, bugünkü oyunu udaq, sabahki oyunu udaq. Bəli. Amma biz uşaqların tərbiyəsi ilə məşğul olmalıyıq. Futbol tərbiyəsi ilə ki, bunlar öyrənə-öyrənə. Biri var talant futbolçu, anadan gəlmə. Zaten ona biraz dəstək olsaq, bu hansı bir yerə çatacaq. Ona da baza lazımdır. Bəli. Lazım. Amma digər oyunculara öyrətmək lazımdır çox şeyləri. Və bu öyrənmə prosesi olmadığı halda, çünki nəticəyə köklənmiş bir proses gedir. Sonda bu uşaqlar vurgulanan kimi 12 yaşa qədər bazen biliyi nəyi varsa, bacarığı nəyisə çatırsa, onu meydansa da göstərə bilir və digər ölkələrin həm yaşadları ilə demək olar ki, fərqlənmir. Amma ondan sonra o mərhələdə ki, bunu öyrətmək lazım idi, bunu öyrətməyəndən sonra bu başlayır böyüməyə, digərləri böyüyür, bizimkilər yenə o səviyyədə qalır kimi məsələdir. Ona görə biz yarışların belə deyim, nəticələrini ləğv elədik ki, artıq o pres məşqçilərin üzərindən götürülsün və bunlar sırf uşaqları
öyrətməklə məşğul olsunlar. Hə, ola bilsin, bugün kimsə 3-0 ya 5-1. Yəni, bu təcrübədən doğan bir qərar idi. Bəli. Əlavəniz var idi. Bəli, bu qaydalar olması çox gözəldir. Əlbəttə ki, qaydalar olmasa xaos olar. Sadəcə, inandırım sizi, bu qaydalardan da su istifadə edənlər çox olur. Belə bir şey bildirim ki, hətta bu cədvəl belə olmasa, belə deyək, xal cədvəli, məşqçilər öz arasında xal cədvəlləri tuturlar. Hətta onu qeyd edirlər. Bu işin içinə valideynləri də daxil edirlər. Bir özləri üçün zaten bir qeyd edirlər bunu. Belə bir şeydir, mənim bu şəxsi fikrimdir. 12 yaşa qədər çox gözəl, axıra əvvəl bu 13 yaşında nəticə varsa, demək, yenə nəticə tələb olunacaq. Mən deyərdim ki, bunu necə həlli yolu daha uyğun olardı mənim fikrimcə. 10, 11, 12 yaş bu futbol zaten udub ucuzmaq üzərinə qurulub. Qalibiyyət üzərinə, məğlubiyyət üzərinə, kədər, sevinc üzərinə. Çox gözəl olardı ki, məşqçilər də bununla da məşğul olsunlar. Uşaq məğlub olanda ona yanaşma necə olmalıdır? Biz o yanaşmanı öyrənsək, düşünürəm ki, biz o yanaşmanı öyrənsək, o yanaşmanı işləməyi bacarsaq, daha peşəkar futbolçular çıxardaraq, daha xarakterli futbolçular çıxardaraq, necə vurguladıq şəxsiyyət kimi daha yaxşı futbolçular yetişdirə bilərik. Burada da mən yenə sözümün üstünə qayıdıram ki, məşqçilərə çox iş düşür, məşqçilər bu işlə məşğul olmalıdırlar. Mustafa bəy, baxın, Tural bəyin səsləndirdiyi bütün bu nüanslara necə nəzarət edə bilirsiniz? Mən məşqçiliklə bağlı çox daha geniş məfhumda baxılmalıdır. Tural bəyin bir çox fikirlərlə razıyam, amma məşqçilərin hər birinin belə deyək, ayrı ayrılıqda istedadları və xüsusiyyətləri olur. Elə məşqçi var ki, o qədər gözəl seleksiya qabiliyyəti var. Məsəl üçün, maqnit kimi bu insan bütün ən istedadlı uşaqları özünə çəkir. Amma sonra onlarla işləməkdə onun texniki problemləri olur, bacarığı çatmır. Elə məşqçi var ki, ona keyfiyyətli uşaq seleksiya elif verirsən, onu o qədər gözəl inkişaf elətdirir. Uşaqlara o həm paralel gözəl tərbiyə verir, yəni komandasının nizam-intizamı yüksək səviyyədə olur. Yəni, mənə elə gəlir ki, hər futbol akademiyalarının, məktəblərin, klublarının hər birinin əsas öndə gedən vəzifəsi olmalıdır ki, məşqçilərin arasında funksiyaların bölgüsü, yəni kimi seleksiyonerdir, kimi alt yaş qruplarında düzgün futbolçu tapır, yetişdirir və növbəti yaş qrupuna təhvil verir. Çünki biz bayaq dediz, məsəl üçün, vətənpərvər hissi, elə məşqçi var ki, onun, mən demirəm vətənpərvər deyil, amma o sözlə belə deyək də üstünə getmək, onun üstünə, ondan tələb. Amma bu, onun ön gördüyü iş zatən vətənpərvərlikdir. Yəni, o qədər gözəl işlər görür ki, bəlkə ola bilsin ki, biz onda o xüsusiyyətləri görməyək. Tural bəy də zətən onu nəzərdə tutdu. Çünki vətənpərvərlik söz deyil, öz işini vicdanla görmək. Tural bəy də onu nəzərdə tutdu. Bəli, bəli, vicdanla görməkdir. Yəni, qıraqdan xarici təəssürat yarana bilər ki, bu insan vətənpərvər deyil, biraz xasiyyət ağırdır, biraz kaprizləri var məsəl üçün. Ona baxmayaraq, onun qabiliyyətindən biz yenə istifadə eləməliyik. Ona şərait yaratmalıyıq və ondan lazım olanı biz almalıyıq. Çünki bugün Azərbaycan futbolu üçün istənilən vasitələr alqışlanır. Yəni, bizim futbol üçün faydalı olacaqsa ondan istifadə eləməliyik. Yəni, yenə qayıdıram, seleksiya işidir, infrastruktur işidir, bunlar hamısı kompleks şəkildə olmalıdır. Yəni, düzgün məşqdir, seleksiyadır, infrastrukturdur və yetişdirib... Əsas problemi... Əks təqdirdə digər cəhətlər boşuna getmiş olacaqdır, əgər kompleks şəkildə yanaşılmaq. Ancaq kompleks şəkildə, həmçinin qurumlar arasında kompleks şəkildə işlər görülməlidir. Əlavəniz var, proqram hazırlanmalıdır da, bu uşaq futbolu ilə bağlı. Hərənin burada bir 7 nəfərik, 7-miz də hərəmiz bir fikir deyirik və hər birinin özünün bir təklifi olur. İndi burada infrastrukturdan danışıldı, məşqçilərin profesionallıq səviyyəsindən danışıldı. Mən elə bu yaxınlarda Qurban Qurbanovun bu mövzu ilə bağlı maraqlı bir fikri var. Deyir ki, məsələn, yaxşı futbolçudur, topu at qabağına uğruna ondan qutarmıraq. Məsələn, bunun vitaminizasiyası məsələsi var da. Yaxşı bunun qidası olmalıdır. Uşağı necə qidalandırmaq lazımdır ki, bu fiziki olaraq da yaxşı olsun. Baxsan, bizim futbolçuların çoxsa texnikası var, hər şey var, amma cılızdır. Oynaya bilmir. Ya boy yoxdur, ya fiziki olaraq zəifdir mübarizələrdə, odur. Yəni, burada bir çox məsələlər var ki, bunlar mütləq şəkildə proqram qəbul olunmalıdır ümumi futbol ictimaiyyətinin mütəxəssislərinin və mütləq şəkildə xarici
futbol mütəxəssisləri, çünki biz qeyd elədik ki, yerli məsələlərlə bağlı problem var, bu sahəyə uyğun onların iştirakı ilə bir professional bir proqram hazırlanıb və ondan sonra uşaq futbolunda inkişafı istiqamətində fəaliyyətə keçirilməlidir. Cəmal bəy, sizə tutacaq. Zəngin bir Türkiyə təcrübəniz var və Azərbaycanda çalışırsınız və biz də bugün uşaq futbolundakı problemləri axtarırıq. Sizin gözünüzdə necə görünür? 9 aydır buradayım və şunu söyleyebilirim ki, herkesin söylediğine tek tek katılıyorum. Yalnız Tural hocamın dediği kısa vadeli olacak işlere katılmıyorum. Çünkü tesis olduktan sonra, tesis herkesin problemi zaten. Tesis olmadıktan sonra, oyuncu olmadıktan sonra imkansız ama dediği gibi herkesin eğitimcinin eğitimi, yani antrenörlerin eğitimi çok önemli. Çünkü biz çocukların hayatına dokunuyoruz. Biz antrenörler olarak onlara yanlış öğretirsek hayatları boyunca yanlışla devam edecekler. Ve şunu söyleyeyim. O kadar kısa vadeli yaşıyoruz ki maalesef, yani Türkiye'de de bu böyleydi. Maalesef Azerbaycan'da da böyle. Zaten kardeş ülkeyiz. Günlük başarılara endeksliyiz. Hep sonuç netice üzerine gidiyoruz. Ve sorarsanız ki bugün antrenmana çıkacak. Sadece Nefçi adına konuşmuyorum ben. Umumi olarak söylüyorum. Biz onu 10 ay içerisinde, 9 ay içerisinde bayağı bir yol kat ettiğimizi düşünüyoruz. Meşçiler geliyor antrenmana, antrenmandan yarım saat önce antrenmanını yapıyorlar, bitiyor, duşunu alıyor, gidiyor eve. Hiçbir meslekte böyle başarı elde edilemez. Yani başarı sadece sonuç odaklı olmaması lazım. Kısa, orta ve uzun vadeli mutlaka programlarınızın olması lazım. Ve bu kapsamda başarı sadece sonuç değil. Başarı oyuncu yetiştirmekle alakalı. Sonuçta akademinin birinci görevine oyuncu yetiştirmek. Buna odaklı olması lazım. En önemli çağ diye adlandırdığımız çağ 10-13 yaş arası çağdır. Burada ne öğretiyorsak çocuklara, bütün hayatları, biraz önce de söylediğim gibi, bütün hayatları boyunca bunun üzerine kurulu, inşa edilmiş bir yaşam onları, spor yaşamı. 10-13 yaş. Evet, spor yaşamı devam edecek. Şunu söylemem lazım. Cihangir hocamın söylediğine çok %100 katılıyorum. Ben bütün valideynlere de geldiğim ilk günden beri aynı şeyi söylüyorum. 250 tane yaklaşık oyuncumuz var. Ve bunların 25 tanesi peşekar seviyede futbolcu olursa ne ala, bizim için çok büyük bir başarı. Hiçbir şampiyonlukla ölçülemez. Biz zaten 3'e ayırdık grupları. Birisi Grassroots dediğimiz 19 ve 13 yaş arası. Birisi eğitim grubu 14-16 yaş arası. 17 ve 19 olarak performans grubu olarak. Sadece onlardan biz netice istiyoruz. Çünkü 19'un Avrupa hedefi var. Onların dışında tamamen ve tamamen inkişafa yönelik, yani eğitime yönelik çalışmalar yapıyoruz. Hocamın dediğine geleceğim. 25 kişinin dışında geriye kalan 225 kişiden biz şöyle bir Nefçi olarak sosyal sorumluluk projesi kendimize hedef koyduk. Felsefe edindik. Ne yaptık? Biz meşçi yetiştirmemiz lazım. Biz inzibatçı yetiştirmemiz lazım. Biz hekim yetiştirmemiz lazım. Bizim idareci yetiştirmemiz lazım. Nefçi'nin bazasında çalışacak profesyoneller yetiştirmemiz lazım. Scout grubu da olabilir. Scout grubu, oyuncu selection yapacak scout grubu da olabilir. Yani biz bunu niye dışarıdan aktaralım ki? Kendi içimizde yetiştirdiğimiz, yani vicdan diyoruz. Yani Nefçi sevgisiyle yetişen uşaklar neden onlardan çıkartmayalım kendi içimizde? Nece yetiştirmeye planlaştırırsınız? İşte şöyle söyleyeyim. Yani bizim hedefimiz önce antrenörün eğitiminden başlıyor. Biz haftanın 4 günü hocalarla beraber çocuklardan ayrı 3 günü teorik olmak üzere, bir gün uygulamalı olmak üzere eğitim veriyoruz. Gerek maç analizleri, gerek meşkin analizleri, gerekse pediatrik eğitimler. Herhangi bir konu seçiyoruz. Bu sadece benim için de geçerli değil. Benim de bilmediğim birçok konu var. Fakat bir konu veriyoruz onlara. Onlar bir hafta sonunda geliyorlar bizlere, sunum yapıyorlar. Bu pedagojik eğitim olabiliyor, bu kuvvet antrenmanları olabiliyor, bu Aydın Bey'in söylediği gibi beslenmeyle alakalı olabiliyor. Biz kendimiz öğrenmedikten sonra çocuklara nasıl öğretebiliriz? Onu tartışıyoruz kendimiz için. Kesinlikle özünü inkişaf ettirmesi cihetleri. Bu meselede elave eləmək istəyərdim ki, bu meselede federasiya da yardımcı olur. Yani təkcə federasiyanın yox, İdman Nazirliyin zaman-zaman... Gənclər və İdman Nazirliyin və İdman Akademiyasının köməyi ilə, dəstəyi ilə yaradılan bir kurslar olur. Qidalanma ilə, rehabilitasiya ilə, zədələnmənin qarşısını almaqla və biz o klubları da o kurslara yönəldirik. Çünki o həqiqətən vurguladı ki, doğru məsələdir, yanaşma doğrudur ki, biz ona kompleks məsələyə baxmalıyıq. Sırf bir tək futbolçu yetişdirməklə kifayətlənməməlidir bir akademi. Buyuruz. Burada bir ilave daha edeceğim. AFFA'dan bence hani şu nacizane bir teklif olarak görülebilir. Biz
eğitimcinin eğitimini veriyoruz dedi AFA. Doğal olarak gerçekten de bakıldığında çok doğru eğitimler veriliyor. Ben de zaman zaman katılıyorum. Bizim tesislerimize de geliyor işte Aslan Hoca, Osman Hoca hepsini Cihangir Hocam'la da görüşüyorum. Hepsiyle istişare ediyoruz. Fakat bence eksik kalan tek yan şu, bir eğitim metodu geçiyor 3 ay, 5 ay, 6 ay. Ondan sonra bir dahaki eğitime kadar hiçbir şekilde bakılmıyor. Yani buraya denetleyici gerek AFA üzerinden olabilir, gerek üniversitelerden, yani spor eğitimi almış üniversitelerden hocalar olabilir. Bunların gelip hafta erzinde bizleri denetliyor olması lazım ki gerçekten bu eğitimler, AFA'nın bize verdiği eğitimler doğru mu gidiyor? Yoksa sadece eğitimde kalınmış, ondan sonra yine hocanın özbildiği fikre mi? Nezaret. Evet. Nezaret sözsüz ki biz indi federasiya olarak yeni bir grup yaratmışıq, akademiyalara nezaret. Zaten hocamız da yaxşı bilir. Peşəkar klubların akademiyasına nəzarət. Çünki hər ilin əvvəlində, mövsümün əvvəlində klublar inkişaf proqramını federasiyaya təhvil verir. Orada uşaqlar yeni yetmələrin inkişaf planını göstərir və artıq federasiyada bu ildən o inkişaf planına bilavasitə nəzarət edir. Hə, sözsüz ki, qatqılarımız olur ki, ola bilir ki, bu məsələdə bəzi nüanslar qatılır, amma biz ona tövsiyə veririk ki, bu məsələlərə diqqətli olun və nəzarət eləmək mənası ona deyil ki, onlar düz işləmir. Xeyr. Sadəcə olaraq verdiyi planın keyfiyyətlə yerinə yetirilməsində və bəlkə də bizim federasiyanın nəyəsə dəstək olmağımızı mövcudluğunu anlayıb, onlara da o məsələdə dəstək olmağımız vacibdir və onu da eləyirik. Və sizə tutacaq, Cavid bəy, sizin də fikirlərinizi öyrənəcək mövzu ilə bağlı. Deməli, belə deyim də, biz bildirdik ilk öncəki infrastrukturun olmaması uşaqların inkişafının qarşısını kəsir və eyni zamanda da kadrların çatışmamazlığı. Yəni bu kadrlar həm məşqçilər, həm koordinatorlar, fizioterapevtlər, psixoloqlar. Yəni bunlar önəmli faktorlardır ki, məşqçilərin inkişafı üçün mütləq ki lazımdır. Birinci məşqçinin özünün psixoloji durumu, yəni normal olmalıdır ki, o da uşaqların inkişafını uyğun şəkildə apara bilsin. Və uşaqların seçimləri olduğu kimi məşqçilərin seçimləri də olmalıdır ki, bu məşqçilər yaxşı məşqçilər seçilsin və ya xarici ölkəyə, yaxşı futbol inkişaf etmiş ölkələrə aparılsın. O məşqçilər orada həmin o metodikanı öyrənsinlər, sonra qayıtsınlar, gəlsinlər bizim ölkəmizdəki uşaqlara bu metodikanı, belə deyim, keçsinlər. Və yaxud da ki, o ölkələrdən bir qurum gətirib bu həmin məşqçilərə praktikanı keçirmək lazımdır ki, onlar da eyni zamanda bunu davamiyyətli şəkildə davam etdirsinlər. Yəni, problemlər açığı sırf uşaqlar üzərində olmaz. Çünki uşaqları da öyrədirlər. Yəni, o uşaqlara nə öyrədərsən, onu da, belə deyim də, daşıyar növbəti mərhələlərə. İndi problem, deyək ki, o 12-13 yaşlarından sonra məsafə orada açılır. Yəni 14 yaşından sonraki uşaqlardakı problemlər açılır ki, ucaq bu məşqçi işinə aiddir. Sırf ki, 15, biz bildiririk ki, gənc, nədir, bizim gənclərimiz 23-25 yaş. Amma Avropada belə deyil. Yəni gənc futbolçular 17-18 yaşında uşaqlardır ki, yəni biz onlara gənc bildiririk, amma bizdəki inkişaf o mərhələdə deyil. Yəni bu məsələləri ayırd etmək lazımdır. Cavidə, baxın, biz müxtəlif fikirlər səslənir ki, AFFA-nın futbol dəstəyi olmalıdır, xüsusən də uşaq futboluna xüsusi dəstəyi olmalıdır. Mən istərdim, Şəffaf Futbol Klubunun rəhbəri olaraq siz AFFA-dan hansı dəstəkləri görürsünüz? Belə bildirim də, açıq indi hal-hazırda həm Premier Liga klubları, böyük klublar, profesional klublar, həm də eyni zamanda digər klublar çoxdur. Hər bir kluba da nəzarət də bir metodikası elətmək lazımdır ki, nəzarət olmalıdır ki, bu klubun məşqçisi nə keçir orada məşqlərində uşaqlara. Yəni, hər bir şey nəzarət bilmirəm, onu necə ayırlamaq olar AFFA-dan, amma sırf bu gözəl olardı ki, klublara nəzarət, ən başlıcası nəzarət olmalıdır, yoxlama olmalıdır, sonra dəstək. Belə deyim də, dəstək hər yerindən durana da dəstək biraz normal deyil. Sizə var mı dəstək? Gəlin səmim olaq. Bizə hal-hazırdakı durumda bizə bildirildi ki, siz bir iş, profesional bir iş ortaya qoyun, zaten sizə geri dönüş olacaq və bu barədə bildirilmiş görüşlərimiz də olub. Açığı deyim, yəni klublara dəstək ilk öncə infrastruktur olarsa, o uşaqlar da yetişər. Yəni Bakıda qıtlıqdı belə deyək də, stadionlar olmamasının da. Yəni ot örtüklü stadionlar barmaqla sayılacaq qədərdir və uşaqlar da ki, ot örtüklü stadionlarda oynamalıdır. Bu
xüsusi süni örtüklü stadionlarda indi texniki cəhətdən müəllimlər bildirər. Yəni uşaqlar üçün daha belə problemlidir. Gələcək daha parlaq olsun bəli, deyə bəli. Təbii oturtuyunda oynamağı daha məqsəd uyğun sayılır. Bu haqda da danışacaq. Buyurun. Klublara dəstək məsələsində qatılıram fikir, həm fikrimizə ki, bu məsələ kifayət qədər çox aşağı yaş qruplardan bilavasitə söhbət gedir ki, klub yaradırlar, komanda yaradırlar. Klub demək biraz düz deyil, komanda əslində yaradırlar, seksiyalar yaradırlar və zaman-zaman federasiyada müraciət edirlər ki, bizə dəstək olun. Ən birinci sualımız olan odur, necə sizə dəstək ola bilərik? Əksər halda ancaq top, geyim və ləvazimatlarla istəyirlər. Edirik mi onu? Edirik, kifayət qədər edirik. Kifayət qədər olunub, indi statistikanı tam da yadımda deyil, amma belə deyim, ortalama il ərzində bəlkə bir 10-20 məktəb, futbol məktəbinə rahat çəkilir. Bəs nə zaman edə bilmirik? Maliyyə durum. Burada hər şey maliyyə bağlıdır ki, yəni bu bir sizinətə gözlənilməyən xərclərdir ki, istənilən halda hansısa bir qurum yığılıb, deyir, mən uşaq seksiyası açıram, federasiya məktub yazır ki, bizim sizdən istəyimiz budur, amma onu həmən anda eləyə bilməməyimiz sırf maliyyə ilə bağlıdır və orada olan keyfiyyət məsələsidir. Çünki hər də, belə deyim, üç nəfər yığışıb bir biznes açırlar əslində, ödənişli bir qrup açmaq istəyirlər. Və ödənişli qrupdan da, federasiyadan yardım alıb özləri üçün biznes qurmaqları mənə görə o qədər ürək açan deyil. Cahangir müəllimin dediyinlə mən razılaşdım. Bir tərəfdən də əgər belə olsa, yəni tutaq ki, sabah gedim mən də bir komanda yaradım, bir başqa da komanda yaradım, müraciət eləsin ki, affiya, bu bilirsiniz, anarxiyaya çevirirlər. Onun üçün ən ideal məqam, variant odur ki, UEFA-nın da biz birlik dəstək olur, dövlətin də dəstək olur. O tərəf, affa tərəfdən ən ideal variant o olar ki, məsələn, bir bölgələrimizdən birində, o da harda gəldi yox. O bölgələrdəki, bəli, orada biz bilirik ki, ənənə, futbol ənənəsi olur. Deyək ki, olsun Gəncə olsun və yaxud da Cənub bölgəsinin orada bir dənə akademiya tikilir və ətraf bölgələrdən ora futbolçu seçimi başlayır. Bugünlərin futbolun inkişaf modeli akademiyalardan keçir. Məktəblər, yenə dedim, o orta məktəb rolunu oynayır, gəlməlidir ali məktəbə, yəni akademiyaya. Yoxsa belə düzü, bunda da bir inkişaf yoxdur, perspektiv yoxdur. Şəfa futbol klubuna bugün dəstək olmalıdır ki, o gələcəkdə akademiya kimi fəaliyyət göstərsin. Buyurun. Belə deyim də, maliyyə durumu ilə bağlı bütün klublar sıxıntı yaşayır. Kiçik bir şeylər bildirim ki, məsəl üçün, xaricdə turnirlər olur. Klublar dəvət edirlər ki, deyək ki, İber Cup-dır və yaxud da ki, İzmir Cup-dır. Bu klubların belə deyim, vəsaiti o uşaqları aparmaqdır ki, ora. Bu vəsait təbii ki, az bir büdcə deyil. Onu aparmalıdır ki, o turnirlərdə inkişaf eləsin. Həm o uşaqlar, həm də məşqçi heyəti də. İstər-istəməz gedirlər və turnirlərə çıxırlar. Bizim indi milli komandanın oyunçuları belə deyək ki, nəticə almadıqları məsələsi sırf o aşağı yaşdan ki, konfor zonadan çıxmalıdırlar, ölkə xaricindəki turnirləri tez-tez beynəlxalq turnirlərdə iştirak eləməlidirlər ki, o uşaqlarda o formalaşsın, yəni. Biz əslində Azərbaycanda uşaq futbolu niyə inkişaf etmir sualına daha bir cavab da tapdıq. Məhz uşaqlarımız beynəlxalq yarışlarda iştirak edərlərsə, təcrübə toplayarlar, bu da onların gələcəkdə önünü açar. Qısa aradan sonra qayıdacağıq. Azərbaycanda uşaq futbolu niyə inkişaf etmir sualı ətrafında müzakirəmizi davam etdiririk. Kənan sizlə davam edəcək müzakirəmizə. Bu ana dək müxtəlif fikirlər səsləndi. İnfrastrukturdan tutmuş kadrların, məşqçilərin peşəkarlığından, eyni zamanda məhz uşaqlara yanaşma, onların beynəlxalq yarışlarda iştirakı. Məsələnin bir tərəfi də məhz klubların üzərinə düşən hissədir. Hərçənd ki, Aydın bəy bunu 20%-lə 30%-lə kifayətləndirir, amma gəlin etiraf edək ki, klubların da uşaq futbolçu yetişdirilməsində böyük payı var. Mən istədim, bütün bu məsələlərin fonunda sizin də münasibətinizi öyrənək məsələyə. İlk növbədə mən düşünürəm ki, yəni burada bir çox fikirlər səsləndirildi siz qeyd etdiyiniz kimi, yəni infrastruktur ilk növbədə. Yəni əsas məsələ uşaq futbolunda problem infrastrukturdur. Digər bir məsələ, məsələn, bizdə həmişə AFFA-da belə bir tədbirlər keçirirdilər, amma təəssüf ki, heç bir nəticəsini görmürdü, mənasız o topçiləmə tədbirləri deyirlər. Və adını da qoydular ki, futbolun kütləviliyi istiqamətində. Azərbaycanda futbol kütləvidir. Yəni, kütləvi olan idman növünün kütləviliyi istiqamətində biraz, mənə tam səmi, biraz bu da aydın deyil. Yəni, elə idman növləri var ki, bizdə kütləvi deyil və o idman növlərində kütləviliyi istiqamətində
hər hansı bir addım atanda aydındır. Amma futbol onsuz da bizə kütləvidir. Və istənilən küçədə uşaqlar futbol oynayır. Yəni baxırsan ki, hamı futbol oynamağa çalışır. Özümüz uşaq vaxtı futbol da baxılır. Hamı futbol, yəni bizdə bu küçə futbolu ilə Murad Musayev də bol idmana açıqlamasını bildirmişdi ki, yəni mən burada görürəm, həqiqətən yəni uşaqlar hər yerdə futbol oynamağa çalışırlar. Yəni böyük bir rezerv var. Yəni bundan düzgün istifadə etmək lazımdır. Məsələ bundadır. Və digər bir məsələ klub həmişə bu dilemma, yekunda məsələ gəlir, həm də bura söykənir ki, futbolçunu klub yetişdirməlidir, AFA yetişdirməlidir. Məsələn, gəlin Qarabağdan danışaq. Qarabağ komandası futbolçu, biz görürük ki, yetişmir Qarabağda, yetişdirmir. Və əsas komandaya daha çox diqqət ayırırlar. Bu faktdır, yəni biz bunu görürük. Düzdür, müəyyən istiqamətdən səylənməyə çalışırlar, amma əsas diqqət əsas komandadadır. Biz Qarabağ komandasından, hansı ki öz sponsorları var, şəxsi büdcədən maliyyə, yəni öz klubun büdcəsindən maliyyə, tələb eləyə bilərim, bilərikmi? Sual verirəm sadəcə, futbolçu yetişdir. Mənim şəxsi sualım. Digər nümunə var, Qəbələ komandası, siz qeyd etdiniz. Qəbələ komandası, Qəbələ kap turnirləri keçirib, bura Ajax, digər Feyenoord, digər tanınmış komandalar gəlib və Qəbələdən də bunu heç kim xahiş etməyib. 14 sağ olsun, ediblər bunu. Sabah misalı var. Məsələn, Xorvatiyalı koordinatorlar var, Adino Mustida Nagic, bol idmanda da bizdə belə işlərdə olub, çox savadlı bir mütəxəssisdir və digər neftçi komandası U10 beynəlxalq turnirdə çıxış elədilər, adlı-sanlı komandalarla. Mən çox bəyəndim mütəxəssisin fikirlərini və orada da Cemal bəyin fikirlərini çox bəyəndim və orada da biz gördük ki, həqiqətən, yəni 10 yaşında heç bir fərq yoxdur. Fərq sonradan yaranır, bunu da biz müşahidə elədik. O ki, qaldı məşqçilərin məsələsinə Cangir müəllimin qeyd etdiyi misal, yəni o nəzəriyyə verilir məşqçilərə. Amma məşqçi gəlir işləmək istəyir. Klub tərəfindən və yaxud da şəffaf futbol məktəbi olsun, digər. O şərait yaradılır mı ona? Bu günləri futbol tamam başqadır. Elə o cihazlarla işləmək məsələsi nəzəriyyə. Yəni burada mən tam da AFFA-da günah görmürəm. Yəni o nəzəriyyə verilir olar, amma o digər imkanlar axı klublar tərəfindən yaradılmalıdır ki, o işləyə bilsinlər. Turnirə... O zaman AFFA-da belə deyək, günah sizin dilinizə desək. Mən... Günah yox, gördüyünüz məqam hansıdır? Günah gördüyüm məqam mən dedim infrastruktur məsələsi. Mən düşünürəm ki, AFFA infrastruktur məsələsində aydın dedi, yəni dövlət proqramı çərçivəsində infrastruktur yaradılmalıydı. Mən məsələn Cangir müəllim dedi ki, bizim problem mən Höysanda olmuşam aşağı liqaların oyunlarında. Yaxşı olardı ki, burada yarışların təşkilinin rəhbər şəxsləridir. Burada işte kimlər ki rəhbərlik edirlər. Səbəbəcə Yusuf müəllim rəhbərliyir də. Hə. Məsələ nədir? Məsələn, cəmi 2 top verilir. 2 top. 2 top verilir oyuna. Və topun biri çıxanda, yəni bu öz gözümlə şahid olmuşam. Uşaq qaçır gedir nə qədər? Bir 10 dəqiqə ilə gedir. Və bu sadə bizim misal, amma bu var yaşadığımız aqibət. Biz təəssüf bu gülməlidir əslində. Amma yəni həqiqətən yəni düzgün deyil də bu futbol oynayırlar yarım saat. 10-10 dəqiqə sonra top çıxır gedir. Yəni adi bir 2 top daşıyan klublara deyə bilər ən azından AFFA ki, 2 top daşıyan ayrı bizə və yaxud da topumuz yoxdur, top verin. Çünki özü AFFA özü hər klublara top verir, 50-60 top verir, mən bilirəm. Yəni amma niyə 2 top ayrılır? Məsələn, siz riski problem 50-60 top birdən özür istəyirəm, elə Kənanın fikrinin davamı olaraq. İndi bu 50-60 top mən bir dəfə də bu mövzuda yazı olmuşdum. Vallahi Neftçi ilə Qarabağın ikisinin büdcəsi 40 milyon manata çatır. Onların AFFA-nın 50-60 topuna ümidi ehtiyacı yoxdur. Gedir bu yəni o ehtiyacı olan o sponsorla müqavilə bölgələrdə necə ki bax bu günlərim sizdən müraciət edirlər, top istəyirlər. Bax onlara daha çox lazımdır və siz bayaq bir önəmli bir detala toxundunuz, beynəlxalq əlaqələrlə bağlı. Bu gün bizim klubların biz görürük ki, əlaqələr genişlənirdi. Məsələn, bu yaxınlarda Qalatasaray ilə Qarabağ arasında əməkdaşlıq oldu, Sabahla Beşiktaş, o cümlədən Fənərbağça ilə Zirənin bu əməkdaşlığı. Yəni bunlar müsbət məqamlardır. Yəni bizim o qardaşlığımızı həm də idman, futbol istiqamətinə yönləndirir. Möhkəmlənməyə yaxşıdır. Amma bunlar belə olmalıdır da. Yəni bu əsas komanda ilə kifayətlənməməlidir. Yəni klublar yön istiqamətlənməlidir, fokuslanmalıdır elə uşaq futboluna. Niyə? Çünki bu günlərin bizim çıxış imkanımız tramplin rolunu bu gün bizə birinci növbədə qardaş ölkə olan Türkiyə oynamalıdır. Türkiyənin köməyi olmalıdır orada. Yəni bu münasibətdə bir tərəfli olmamalıdır. Nəyə deyirəm? Vaxt var idi, Bakı klubunun atlet akademiyası var idi və Qəbələni bayaq dedik, onların münasibətləri olubdur, beynəlxalq münasibətləri və o cümlədən də bir xeyli komanda gəlmişdi Barcelona'dan belə kapa. Bakı klubunun Atletico Madrid klubu ilə əməkdaşlığı var idi və Lans klubu ilə əməkdaşlığı var idi. Orada son illər həmin kluba Azərbaycandan 5-6 futbolçu Atletico'ya getmişdi, 5-6 futbolçu Lansa getmişdi. İçində bax bu indiki Mahir Əmrəlinin də olduğu, o vaxtlarım onların 16-17 yaşı var idi. Yəni təcrübə proqramı olaraq
getmişdilər. Və təəssüf ki, o vaxt o Bakı Futbol Akademiyasının saxlanmağına kömək olmadı. Bayaqlarım indi Şəfa klubundan deyildi ki, məsələn, müraciətlərlə bağlı. O vaxtlarım, yəni Bakı və Qəbələdən sonra Bakı bir akademiya qurmuşdu. Hansı ki, klub artıq dağılanda ehtiyacı var idi ki, söhbət ehtiyaclarına böyük pullardan getmirdi. Ayda o məhsullarının saxlanması üçün 5000-7000 manatdan söhbət pul gedirdi. Amma o uşaq futboluna cavabdeh olan əzəbələrə affa 10000-20000 verirdi, amma öz uşaqlarımıza 5000-i qıymırdı. Və müraciət eləyəndə də onlara deyirdilər ki, pulumuz yoxdur. Nə qədər uşaq o akademiyada əziyyət çəkib yetişdirilmişdi, hamısı basdı getdi onlar. Amma o qədər onlara xərc çəkilmişdi, indi həmin bazanın yerində göydələnlər tikilibdir. Yəni nəyə sözümü ona gətirirəm ki, bax bu mütləq şəkildə bax bu gün Qarabağdır, Sabahdır və o əməkdaşlıq edənlər və Dinamo Zagreb-lə mən bildiyimə görə Sabahın onlarla da münasibəti var və Dinamo Zagreb-lə dəyətən uşaq futbolu ilə bağlı onların əməkdaşlığı var idi. Yəni burada mütləq şəkildə uşaq futboluna Qarabağda, Sabahda və əgər gələcəkdə Zirə əməkdə Fənərbağçə ilə əməkdaşlıq edərsə mütləq şəkildə bu uşaq futbolunu təcrübəyə göndərilməlidir. Bizdə türk Fiyarlı futbolçularının bizdə ehtiyacı yoxdur bura gəlməyə. Zaten onların məktəbi güclüdür. Amma bizim oraya getməyə ehtiyac var. Burada ben araya girmek istiyorum. İlk geldiğim gün yaptığım toplantıda, rehberlikle yaptığım toplantıda sevindirici o ki bana gönül rahatlığıyla şunu söylediler. Yıl ərzində və gelecek sezonda mutlaka her yaş grubundaki takımlarımızın yurt dışına çıkma isteği olduğunu söylediler. Ve ben gerçekten çok sevindim. Çünkü bambaşka bir tecrübe oluyor. Bu sezon 10 ay içerisinde iki kere Türkiye'ye gittik, bir defa Almanya'ya gittik, bir defa İtalya'ya gittik. Tamamen hem oyuncular için hem bizler için, antrenörler için çok büyük tecrübe oluyor. Biz oraya yeni bir şeyler öğrenmeye gidiyoruz. Çünkü burada bazı şeyleri çok asan yapıyoruz, kolay yapıyoruz. Birinci bölgeden çıkmaya çalışıyoruz. Biraz tekniğe gireceğim belki ama birinci bölgeden o kadar rahat çıkıyoruz ki bazı maçlarda. İnanın orada gittiğimizde aynı oyuncudan, aynı potansiyelli oyuncudan aynı şeyleri göremiyoruz, gözlemleyemiyoruz. Bu da bizim için şunu gösteriyor. Ne kadar zorluk derecesini arttırırsak oyunlarda o kadar inkişaf doğru orantıda gelişiyor. Şunu söyleyeceğim. Sevindirici o ki her gittiğimiz turnuvada şunu rahatlıkla söylüyoruz. En az iki tane oyuncumuz, üç tane oyuncumuz karşı rakipte, örneğin bir Roma takımıyla oynadık, U17 yaşında takımımız olarak. Rahatlıkla iki tane oyuncumuz Roma'nın U17 kategorisinde rahatlıkla oynardı. Fakat burada önemli bir başka bir konuya değinmek istiyorum. Biz sabretmeyi bilmemiz lazım. Yani valideynler olarak, biz çocuklar olarak, oyuncular olarak sabretmeyi öğrenmemiz lazım. Çünkü bu çiçek değil. Yani çocuğun üstüne suyu dökelim. Bir anda futbolcu olsun, profesyonel olsun. Herkes ister. Keşke olabilse hepsi ama maalesef öyle değil. Bu uzun bir süreç gerektiriyor. Şöyle bir örnek vereceğim. Belki valideynleri biraz daha aydın olur onlar için. Barcelona takımına bakın, A takımına bakın. En önemli akademisi La Masia en önemli akademilerden önde geliyor yani. Ki onların bile kadrosuna baktığınızda 96 doğumlu. Bakıyorsunuz 2 sene bir şey olmamış, 98 doğumlu. 3 sene bir şey olmamış, 2001 doğumlu. Yani onlarda bile 5 senede 2-3 farklı jenerasyon anca yetişebilmiş. Yani o yüzden sabır, eğitim, mutlaka yurt dışı tecrübesi ve inkişaf hep beraber. Yani AFFA, üniversiteler, kulüp rehberlikleri hep birlikte olacağını düşünüyorum ben bu işin. Ben çok özür istedim. Bak, Cangil Məllim qeyd etdi. Yani AFFA'nın üzerine düşen nədir? Məhz o Höysanda keçirilən sadece gedin baxın. Yəni orada futbol oynamaq olmaz uşaqlar üçün və oradan Messi, Ronaldo yetişməyəcək. Sadə bir misaldır. Yəni bir normal bir ot örtüyü olmalıdır. O da sintetik olsun. Eybi yox. Amma heç olmasa belə bir sintetik olmasın. Allah nəticədə bilir, gəlir 14 yaşlı var yerlər. Bəlkə yaramış. Də o 15 ilin 20 ilin sintetik ot örtüyü dəyişilmir. Orada təhlükəlidir oynamaq. İki top daşıyan ora ayırmaq nə problemdir? Niyə iki topla oynamalı? Yəni detallar bunlardır və biz burada gözəl şeylərdən danışırıq. Və Murad Musayev də çox gözəl bildirmişdi ki, məsələn, bura şimal ölkəsi deyil. Burada ehtiyac yoxdur ki, 7-8 ay qapalı manejlərdə uşaqlar oynasın. Burada rahat meydançalar, təbii ot örtüyü, yəni imkanlar daha genişdir. Necə olur ki, Norveçdə Holland yetişir, orada qar yetişir, o cür şərtlər altında. Söhbət iqlimdən gedir. Bizdə şükür Allaha bu cür şəraitimiz də var və bu dərəcədə rezervimiz də var. Futbolu hamı sevir. Futbol ən sevilən idman növüdür Azərbaycanda mənə görə. Və digər bir məsələ, məsələn, Şamaxın adını çəkdiniz də. Şamaxın uşaqları məsələn harda məşq edirlər onlar? Mən Söyüdü meydançada. Söyüdü meydançada. Amma oranın da şərait mən bilən yaxşıdır eşitmə görə. Yox, orada belə deyim, örtük baxımından kifayət qədər yaxşıdır, yeni örtüydü. Amma doğru buyurursunuz ki, məsələn, onların böyük yaş qrupları Bakıda məşq edirdi.
kiçik yaş qrupları Şamaxıda məşq edirdi. Niyə Cahangir müəllim? Kiçik yaş qrupları. Yəni bölgələrə də Bakıdan ibarət deyil. Bölgələrə getmək o müvəqqəti bir hadisə idi. Çünki Şamaxı komandası axı sıfırdan yaranan bir komanda deyil də, o keçlə komandanın varisidir. O zaman biz niyə görə sıfırdan yaratmırıq komandanı? Niyə biz Şamaxıdan gedib yaratdıq, amma bizim Mingəçevirdə, Gəncədə, Zaqatalada zamanında klub yaranmadı? Biz məsələn səfərdən danışaq, amma bölgədə istedadlı uşaqlar vardı, seleksiya olub. Onların adicə burada gəlib hansısa bir turnirdə iştirak eləməyə, harada qalacaq, kim onlar üçün otel və yaxud da bir hosteldə yer tapacaq, onların qidalanmasına, yəni məsələ bunlardır. Yəni orada liqalarında sponsorları var, mən düzü dəqiq o haqda bir məlumatım yoxdur, Cəhəngi mənim bəlkə. Yəni AFA bunları nəzarət edir, yəni o demək liqaların sponsorları var və böyük şirkətlərdir, kifayət qədər böyük şirkətlərdir və liqalar üçün də mən belə bax hesabatlardan görürəm ki, az vəsait də sərf olunmur. Mən elə gəlir ki, bəlkə də o meydançaları indi AFFA-nın bəlkə də nəzdində ola bilər. Ümumiyyətlə uşaq meydançalarından danışanda mən tam tərəfdarı deyiləm ki, AFFA-nın üzərinə yürüyəm. Çünki burada İdman Nazirliyinin balansında olanlar da təbii var. Ki, Təhsil Nazirliyi ilə birlikdə. Təhsil Nazirliyinin balansında da olanlar var, amma bu məsələlərə mütləq şəkildə bu süni meydança məsələləri, meydança məsələlərinə diqqət ayrılmalıdır. Nəyə görə? Çünki indi oynayan uşaq biz dəfələrlə görmüşük bugünkü peşəkar futbolçulardan 17, 18, 19 yaşına çatanda ağır zədələr başlayır və o zədələrin əsası da məhz o süni meydançalar, keyfiyyətsiz süni meydançalardan. Söhbət bugün düzdür, Avropada imtina olunur uşaq futbolunda süni meydançalardan, amma keyfiyyətli süni meydançalar var və bu da zədələrə, ciddi zədələrə gətirir. Şöyle yapılabilir belki, yapılabilir belki, özür istiyorum. Dediğinize 100% katılıyorum çünkü diyoruz ki 14'e kadar geliyoruz, 14'ten sonra kimse kayboluyor. Bunun tabii ki çok fazla parametresi var. Sosyoekonomik düzen var, beslenme var, kuvveti var. Ama sahaya geldiğimizde, şimdi tam dakika hatırlamıyorum adını ama 17 yaşında, 19 yaşında oyuncularımız, uşaklarımız öyle sahada oynuyor ki üzerinden performans istiyoruz. Adam bir hamle sonra peşekar mukavele imzalayacak. Stadın üstünden şey geçiyor, tel geçiyor. Yani top, düşünün ki elektrik topa vuruyorsun. Top elektrik çarptı yere. Göstericileri de aşağı olur. Sürat da aşağı olur orada. Akıl alacak bir şey değil. O yüzden en başında da cümleye girdim de bizim komple futbol aklımızı değiştirmemiz lazım. AFFA'nın Dalga Arena'da bir sahada oynuyorduk. U14 ligası geçiyordu. Gelin lütfen hep beraber gidelim o sahaya bakalım. Yani zımpara gibi. Yani orada değilin meşk. Yani top oynanması mucize. Bu infrastrukturla bağlı ve Aydın Bey'in verilişin evvelinde qeyd etdiyi dövlət proqramıyla bağlı bir müsbət bir halı istəyirəm, misal gətirəm. Elm və Təhsil Nazirin, o vaxt ki Təhsil Naziri, bundan qabaq Təhsil Naziri idi. 2014-cü ildən layihə yani, təsdiqləndi və 2018-ci ildə Vətən İdman Liseyi yaradıldı. Hansı ki 80 nəfər futbolçunun daim yeməyi, yatağı və təhsili və 450 nəfər futbolçunun lisey olaraq, yəni qidalanması bir dəfə gün ərzində həmin layihədə nəzərdə tutulub. Lisey layihəsində hal-hazırda vətənin hər iki bazasını yenidən qurma layihəsinə düşüb, 7-ci mikrorayonda bazada yenidən qurma bir il ərzində yekunlaşmalıdır. Orada yəni müasir tələblərə cavab verən süni örtüklü stadion olacaq, amma keyfiyyəti yəni cavab verəcək standartlara. Həmçinin digər uşaq biz bir şeyə qayıdım. Bir neçə il bundan qabaq Elm və Təhsil Nazirliyinin əməkdaşları ilə birlikdə biz Avropada bir neçə akademiyanı gəzdik, həmçinin post-sovet ölkələrinin bir neçə akademiyasını gəzdik, oradakı təcrübələri öyrəndik və çox gözəl bir təcrübə ilə rastlaşdıq, hansını ki Vətən İdman Liseyində tətbiq eləməyi planlaşdırırıq. Demək, futbolçu şagird, yəni mən burada təhsilin yaxşı məqamlarını danışıram, futbolçu şagird gələcək səhər, misal üçün, birinci, ikinci dərsini oxuyacaq, sonra gedəcək, məşq eləyəcək, sonra nahar eləyəcək, sonra gəlib üçüncü, dördüncü, beşinci. Yəni gün ərzində birincisi, yəni növbə problemi olmayacaq, yəni meydançalar. Qrafik bölünəcək. Bəli, bəli, qrafiklə hər yaş qrupu 5-ci sinifdən qəbul olacaq ora normativlərlə. Hər yaş qrupu gəlib meydança da boş qalmayacaq.
Yəni elə olmayacaq ki, hamısı gün ortadan sonra eyni vaxtda ardıcıl üst-üstə məşqlər düşməyəcək. Yəni bir müsbət halı kimi budur və 7-ci mikroyunda bitən kimi layihə 8-ci mikroyundakı bazada 70-in 50-yə stadion, yəni 9-9-a oynamağa imkan verən stadionda üstü qapalı, hansı ki o da bizdə qıtlıqdır. Yəni üstü qapalı, gözəl bir meydançı olacaq orada. Amma süni otörtüyülü. Süni, amma keyfiyyətli, çox keyfiyyətli. Çünki gəlin belə baxaq, həmin Xorvatiyadan danışaq, bilirsiniz, Sabah futbol klubu həm vətənlə bircə fəaliyyəti var, həm Dinamo Zagreb-lə. Yəni bizim hesab eləyirəm ki, çox müsbət fəaliyyətin, yəni nəticələri ortadadır. Yəqin ki, Respublikada hamı bunu görüb. Yəni biz Zagrebin özündə, biz hətta Altın Ordun özünün bütün seleksiya meydançaları hamısı süni meydançalardır. Orada uşaqlar yetişir. Bir arzu olunan bir məsələ var. Yəni Cahangir müəllim də mənlə razılaşar. Biz Bakı şəhərində bölgələri, hələ demirəm, Bakı şəhərini gəlin danışaq, əl çatan və çempionatımızın həll edici yaş qruplarının oynaya biləcək, məşq eləyə biləcək uşaqlarının, yəni heç olmasa 50-nin 35-dən və 70-in 50-dən 65-in 45 ölçülərində stadionların heç olmasa artmasına nail olmalıyıq. Yəni 7-7-yə və 9-9-a futbol üçün. Bizdə bilirsiniz, məktəblərdə, bir çox yerlərdə 42-nin 24-də, 40-ın 20-yə stadionlardır. Onlar heç 7-7-yə futbola parametrlərinə cavab verir. Mən bir məqamada soxunum. Qısa sadəcə bu məsələ uyğun. Məsələn, bir də Cahangir müəllim dedi, məsələn, Bakı Olimpiya stadionunun yanında təbiət örtüklü meydançalar var. Amma bir məsələ var. Mən təxmini bilirəm rəqəmləri, amma onların necə alaqısı çox yüksəkdir, bir saatdır. Əl çatanlıq məsələsi və biz çalışmalıq Afanenya bilə. Bu, daha aşağı olmalıdır ki, hansısa komandanın aşağı yaş qrupları demirəm hər gün. Amma heç olmasa, ay ərzində 5-6 dəfə orada məşq edə bilsinlər və bu da büdcə baxımından sərf eləsin. Və bir də məşq işlərlə bağlı qısaca olan məsələ deyim. Çox söhbət klublardan gedir. Uşaq futbol məktəblərini demirəm, onlar hələdə. Bizim Premier Liga klublarında uşaq məşqçilərinin əmək haqqısı aşağıdır. Və AFFA onu da tələb kimi irəli sürə bilər ki, necə UEFA Gross proqramından müəyyən bir vəsait alır, kifayət qədər 100 min avro sərf etmirəmsə, kifayət qədər yüksək məbləğ alır. Yəni ki, uşaq məşqçilərinin maaşı daha yüksək olmalıdır ki, onun da orada daha başqa qayğıları olmasın. Ancaq fikrini fokuslasın öz işinə. Ümumiyyətlə, nəticə istəyiriksə, öncə onun ödəməsi barədə düşünməliyik. Məsələ ilə bağlı fikriniz varmı? Var, sözsüz ki, çünki dərhal sualım olacaq. Çox doğru məsələyə toxundu. Klublarda məşqçilərin məvacibi, əmək haqları mənə görə çox aşağıdır. Çünki biz əgər uşaqlardan keyfiyyət tələb eləyəcəksə 5 ildən sonra, o 5 il öncə ona gərək biz əmək sərf eləyək və o əməyin də əvəzini verməliyik. Klub səviyyəsində, federasiya səviyyəsində. Yatırım edilməlidir bu işin. Davamı olaraq bir dənə qısa bir toxunum, bayaq Kənan da fikrin bildirdi. Bugünlərin mümkün deyil ki, məsələn, Rab Neftçidə olsun, Qarabağda, digərdə. Bizim onsuz da istəyir, nə qədər uşaq futbolunda problem olsa da, amma istedadlı uşaqlarımız da var. Amma onların uşaq komandalarından əsas komandaya keçid olur. Keçid gedir, əsas komandalarda olur. Bu əsas komandalarda biraz o yeniyetmə, gənc futbolçularla işləyən ayrıca bir məşqçi ştatına da ehtiyac var. Mən bunu faktlarla deyəcəm. Məsələn, Qarabağda bir gün Azərbaycan futbolunun demək, üzdə olan gənc simaları var. O cümlədən də milli komandanın olsun Toral Bayramov, Musa Qurbanlı, Fətura Elvin Cəfərquliyev. Yəni, Toralla Musanı mən dəqiq bilirəm ki, onlar hələ 15-16 yaşında olanda əsas komandaya və yaxud da aşağı yaş qruplarında olanın Rəşad Sadıqov şəxsən özü məşğul olub onlarla. Yəni, onların yetişdirilməsi istiqamətində və bir Bolqar məşqçi var idi. Rəşadın futbolçu karyerası vaxtı məşq edirdi və bir Bolqar məşqçi var idi. İndi adını unutmuşam, indi Qarabağdan çalışmıyor. Onlarla xüsusi məşq edirdi o uşaq. Sonra Elvin Cəfərquliyev gəldi. Onlarla məşq elədi. Yəni, bu günlərin bu səviyyəyə gəlib çatdı. Yəni, o bizdə yaxşı uşaqlar olur. O cümlədən deyək ki, Sabahda da məsələn Yusuf İmanov var. Görürsünüz ki, əsas Murad Musayev şans verir. Ümumiyyətlə, artıq elə bir mərhələdir ki, bunun da bir ortaq, bir qızıl orta tapılmalıdır. Əsas komandaya futbolçu gəlirsə, bayaq indi burada çıxışlarda da qeyd olundu ki, məsələn, 17-18 yaş gənc sayılır da, 23-24 yaş artıq qoca sayılır. Yəni, bugün, amma biz də baxırıq ki, 23-24 yaş yenə də qalıb ehtiyatda və batır gedir, klubda qalır. Yəni, onu göndərmək lazım, geçsin, bir özünün potensialına uyğun klubda oynasın və artıq məşqçilər də, mən başa düşürəm, nəticə
vacibdir, amma o risk edib oynatmağa məqamı da lazımdır. Tural bəy, biz uşaq futbolunun inkişafından danışırıq və buna tapdığımız ilk cavab oldu ki, biz öncə hələ məşqçi yetişdirməliyik ki, ondan uşaq futbolunda nailiyyət istəyə bilək, nəticə istəyə bilək. Amma müzakirələrdən bu qənaətə də gəldi ki, burada iki ciddi problem də var. Biz belə başa düşdük ki, valideynlər məşqçinin işinə çox ciddi qarışır və bir də bir məsələ var, hər biriniz çıxışınızda xüsusi vurğuluyorsunuz ki, 10-13 yaş arası problemlər ondan sonra yaranır. Və ümumi hər kəs problemlər ondan sonra yaranır, boşluq ondan sonra açılır deyirsiniz, amma detallara girmirsiniz. Hər ikisi ilə bağlı münasibətinizi öyrənmək istəyirik. Həqiqətən valideynlər məsələsi də biraz əl atılmalı məsələdir. Zənnimcə orada diqqət olmalıdır. Biz indi bildiririk ki, AFFA nəzarət eləsin. Buna çox böyük nəzarət lazım deyil. Klub əgər fəaliyyət eləyirsə, klubun öz rəhbərləri var. Onlar da belə nəzarət eləməlidir. Ondan əlavə də məşqçi özü də nəzarət eləyə bilər. Valideynlərin girə biləcəyi yer var, girə bilməyəcəyi yer var. Burada məşqçinin arxasında rəhbər durmalıdır, rəhbərin bir duruşu olmalıdır. Bu duruş olandan sonra valideyn də öz yerini bilər, məşqçiyə müdaxilə eləməz. Hətta günümüzdə elə bir şeylər var ki, rahatlıqla valideyn, uşağın yanında öz məhcisini tənqid eləyir. Bu məhci misal olaraq savadsızdır. Görüntülər də yayılmışdı bir müddət əvvəl xatırlayırsınızsa. Məhz valideyn futbol gedə-gedə məhcini təlimat verirdi məhciyə. Mənim oğlumu sal deyirdi. Yəni, bu gün, özür sizə qısaca sizin sözünüzə davam olaraq, bu günlərin Avropada akademiya modelində, məsələn, Ajax-ın akademiya modelində uşaqlarla valideynlərinin ünsiyyətini minimuma indiriblər. Minimum səviyyə endirmək. Uşaqlarla valideynlərin, hansı ki, akademiyanın üzvü olan onların, çünki orada artıq profesional məşqçilərdir, yəni onlar artıq onun tərbiyəsinə də, bir fərd kimi yetişməsinə də artıq məşqçi məsuliyyət daşıdığına görə onların, bax bu... Mən nəyə görə deyirəm? Ümumiyyətlə, məhcinin bir duruşu olmalıdır bu 100%. Bu səbəblər niyə olur? Valideyn müdaxilə eləyir. Buna bir səbəb var. Misal olaraq, misal desəsiniz, nə verə bilərsiniz? Belə bir şey deyim. Məhcilər öz klubunda məşq keçir uşaqlara. Valideynlə hansısa bir məqamda danışmaq söhbəti olur. Misal, bildirir ki, sən uşağa fərdi məşqlər lazımdır. Gəl, misal, 2 ay, 3 ay mən sən fərdi məşqlər verim. Böyük pul müqabilində. Artıq əgər o məşqlərə keçirsə, aydın məsələ də bu uşağı da oynatmalıdır ki, sən axı bu filan qədər pul alırsan, bu məqamlar var. Artıq istər-istəməz, mən sözümün üstündə ona görə ilk açılanda problemlər var, mən məhci məsələsinə dayanıram, rəhbər məsələsinə dayanıram. Bir duruşu olmalıdır ki, bu məsələlərə girməsin, bu məsələlərə qaçmasın ki, valideyn də ona müdaxilə eləməsin. Bu məsələdə biraz daha... Aydınlıq gətirmək istəyirəm. Valideyn, uşaq, məşqçi məsələsində bu üç bucağın belə deyim, ortaq məhsulu olacaq keyfiyyətli futbolçu. Burada valideynin rolunu azaltmaq olmaz qətiyyən. Çünki bu uşaq onundur və evin məhsuludur, belə deyək. Bizdə hal-hazırda elə bir akademiyamız da yoxdur ki, günün 80%-ni bu həmən ocaqda olur, təhsil alır, oynuyor, məşqçi ilə ünsiyyətdə olur, 20% evdə olur. İndi hal-hazırda tərsi nədir məsələ ki? 80% demək olar ki, valideynləndir, 20% məşqdə olur. Ona görə valideynin təmasını kəsmək qətiyyən olmaz, illa ki, aşağı yaş qrupda. Bu bir mənalıdır. Amma burada başqa məqamı toxunmaq istəyirəm. Valideynlərin də mariflənməsinə. Valideynlərin əksər halda məsələyə, belə deyim, qatışmaqları öz, belə deyim, bilgilərin az olduğu, gördüyü məsələyə direkt reaksiya verməyi və onun doğru dürüst olmasına baxmayaraq, sırf mənfi tərəfini görərək uşağını, ki, bu uşaq niyə oynamadı, indi hökmən oynamadı. Analiz etmədi. Bəli, bilmir onu. Və yenə bir addımdan da danışmaq istəyirəm. Federasiyanın D kateqoriyası keçirilir təhsil proqramı var. Ən ilkin bilik bacarıqlar barəsində danışılır və orada artıq biz valideynləri cəlb eləyirik. Ki, gəlsinlər, baxsınlar. Çünki həqiqətən kursdan sonra valideynlərlə danışan deyir, biz bildiyimiz qədər də asan diş deyil bu məsələ. Bəlkə məşqçilər valideynlərlə münasibətləri elə qurmalıdır ki, elə bir güvən aşılamalıdırlar ki, məşqçinin dayandığı stadionda, meydançada valideyn göstərişlər verməlidir. Bəli, əlbəttə ki, mən sizin sözünüzə cancırmayım, 100% qatılıram. Mən ona görə bildirdim ki, bir qaydalar tətbiq olmalıdır, valideynlə danışıq olmalıdır, marifləndirmə olmalıdır. Sən əgər bir qayda qoymamsansa valideynə, sən ondan bir qaydanı tələb eləyə bilmərsən.
Ona görə məhcinin bir savadı olmalıdır, rəhbərin bir savadı olmalıdır, bir işbirliyi olmalıdır ki, bir qaydalar tətbiq olunsun. Əlavə olaraq valideyn bilsin ki, hansı yerə kimi bunun rolu var, hansı yerə kimi məhcinin artıqçıdır, heç bir müdaxilə olunmamalıdır. Çox özür istəyirəm, bu artıq yəni uşaq futbola gələndə ilk gündə Şəfa məktəbinə gələndə artıq onun qabağında olmalıdır ki, müqavilədə şərtlərindən ki, bu qaydalar. Bax bu sizə olar, bu sizə olmaz. Cavid bəy, siz bu çox sadə bir məsələdir. Bu münasibətləri. Bəli, elə belə tənzimləyirik. Biz də texniki heyətin koordinatorun birlikdə qaydalar hazırlamışıq ki, uşağın valideyni gəldikdə həm ona bu qaydaları bildiririk ki, bu qaydalara əsasən uşağı yetişir, yəni müdaxilələr olmamalıdır. Və eyni zamanda biz hər bir hər ay valideynlər gəldikdə onlara bir keçirik, bildiririk ki, bu necə olmalıdır ümumiyyətlə müraciətlər. Yəni bu hər bir məşqimizdə ayda bir dəfə keçirilir valideyn toplantıları, iclasları və uşaqlar haqqında onlara məlumatlar verilir ki, inkişafında necədir proseslər. Belə. Əlavəniz var idi. Buyurun. Buyurun Mustafa bəy. Mənim qlobal əsas fikrim budur ki, bundan bağlı valideyn, yəni bizdə gəlin sadalayaq, Neftçi Flagman klubumuz Qarabağ bizim fəxrimiz düzdür. Valideyn uşağı futbol akademiyasına gətirirsə, yəni Qarabağa gətirdi, Neftçiyə gətirdi, Sabaha gətirdi, Vətənə gətirdi, Məşqçiyə gətirmədi, sistemə gətirdi. Ona görə klubların birinci qoyduqları vəzifə olmalıdır ki, klubun vahid sistemi olsun. Yəni, uşağı gətirdin, məsəl üçün, biz deyirik ki, Ajax-ın 13 yaşlıların məşqçisi yaman belə zəif məşqçidir. Elə bir söz deyə bilərik, Ajax-ın sistemi var. Orada vahid sistemlə məşq keçirilir. Ona klub, akademiya və uşaq futboluna nəzarət edən şəxslər o tənzimləyir o məsələləri. Yəni valideyn çox gözəl qeyd etdi Mustafa. Fəndlər üzərində qurulmur, bəli, sistem üzərində. Qurulmur. Valideyn verdi uşağını Neftçiyə, Sabaha, Qarabağa. Bununla məsələ bağlandı. Bitti. Əgər orada məşqçi faktoru üzə çıxırsa, o klubun zəifliyi. O ayrı məsələdir ki, amma məşqçiyə nəzarət olunmalıdır. Məsələn, məşqçi bir at çək, məsələn, bir tanış adam var idi. Uşağını qoymuşdu futbola, məşqçi deyir Instagramda ancaq qəlyanla şəkillər paylaşır və yaxud da təbii ki, o məşqçiyə qarşı dedim ki, onu artıq klub nəzərdə eləməlidir ki, bu məşqçinin həyatına nə mal etdi. Zamanı, yəni belə münaqişələr çox olur, məşqçi öz həmkarı ilə dalaşır və yaxud da hakimin üstündə. Və orada maliyyə məsələsi yəni çox rol oynayır ki, bir haqq qeyd elədiyiniz kimi, eyni klubda işləyən məşqçi o maşinasiyadır artıq. Həmən uşağı ekstra məşqlərə dəvət edir, ondan maliyyə alır və onun üzərindən uşağını belə deyim, reklam eləyir ki, mən bundan əlavə bu biraz təbii ki, o uşağı digər uşaqlarla münasibətdə ayrı seçkili olacaq və onu daha çox irəli dartmağa çalışacaq. Bəli. Və bu yanaşma ilə biz artıq nəticə, uğurlu nəticə gözləyə bilməyəcəyik. Buyurun. Mən bu konu haqqında şunu söyləyə bilərəm ek olaraq. Hər kəsə katılıyorum, fəqat mən məşqçilərin valideynlərlə ünsubiyet kurmasını kesinlikle karşıyım. Yani kesinlikle koordinatörün ya da akademi direktörünün nezdinde görüşmeler gerçekleşiyor olması lazım. Çünkü bu bizim de meşçiyi korumamız lazım. Biz şöyle yapıyoruz Neftçi olarak. Yani en başından beri bir kriter tablomuz var. Bütün oyuncularla ilgili her mevkiye özgü kriterlerimiz var. Ama tek başıma benim değil, tek başıma koordinatörümüzün değil. Ortak aklın ürettiği bir sistem. Valideyn geliyor, oyuncuyla ilgili sormak istediği zaman soruları biz de karşısına çıkıyoruz, açıyoruz sunumumuzu. Oyuncuyla alakalı gerek fiziksel, gerek teknik, bütün kriter tablomu birden beşe kadar notlandırdığımız sistem var. Tamamen aydın bir şekilde teşekkür ediyor, gidiyor. Ama öbür türlü münasebet kurduğu zaman ki elimizde değil, yasaklayamıyoruz. Kurduğumuz zaman bu sefer işin içinden çıkma imkansız hale geliyor. Yani o yüzden minimuma indirmek lazım. Hatta tamamen kesmek lazım diye düşünüyorum. Benim fikrim bu. Amerika'da şöyle bir uygulama yapılmış. Çok yüksek seviye. Tam dakika hatırlamıyorum sayısını. Bir uşağın, bir çocuğun hayatı boyunca olmak istemediği ilk yer neresi diye sormuşlar. Yani burada hepinize sorabilirim. Yani cevap verecek varsa. Neresi olabilir? Bir çocuğun olmak istemediği yer neresi olabilir? İstemediği yer. Futbolda, istemediği yer. Evet. Futbolda mı? Yok. Genel anlamda. Uşaklar evi. Atasının arabasının arkası, arka koltuğu. Neden? Ata o kadar baskı yapıyor ki, valideyn o kadar baskı yapıyor ki. Ben her konuşmamda onlara şunu söylüyorum. Yani siz anne babalık olarak sadece anne baba olun. Ata ana olun. Bırakın meşgiliği biz yapalım. Yani onlara gerekli öğretilecek şeyleri biz öğretelim. Siz özel hayatınızda zaten layıkıyla ana babalık oluyorsunuz. Yani o yüzden
O yüzden şu çocukların üzerine gereksiz yüklemeyi lütfen buradan da duyuyorlarsa, izliyorlarsa bir kez daha hatırlatmakta fayda var. Çünkü 15 yaşında, 16 yaşındaki ergen çocuklarımızı üzerine bu omuzlarına o kadar yükleyemeyeceği, kaldıramayacağı yükler veriyoruz ki. Yani çocuk diyor ki ben ailemi kurtarmam lazım. Baba o kadar baskı yapıyor ki ya diyor ki sosyoekonomik olarak ben ailemi kurtarmam lazım. Yapamazsa hayatı sönecek, çocuğun da sönecek. Ya böyle bir yaklaşım olabilir mi? Güçlü. O yüzden yani bu gibi durumlarda valideynlerin de çok hassas olması lazım. Yani. Sona doğru isterdim. Məhz Azərbaycanda uşaq futbolunun inkişafı üçün neler lazımdır? Bənd-bənd fikirleri, təklifleri qısa-qısa alaq. Aydın bəy, sizdən başlayaq. Kısaca olaraq bayaq dedim və bütün veriliş boyu danışdıq. Birinci növbədə proqram qəbul olunmalıdır. Mütəxəssislərin və o cümlədən də professional xarici mütəxəssislərin iştirakı ilə bu proqram qəbul olunmalıdır və burada infrastruktur, burada qeyd olundu, məşqçilərin attestasiya məsələsi mütləq şəkildə bu ana maddələrdən biri bu olmalıdır, məşqçilərin attestasiya məsələsi. Burada qidalandırma var və s. Yəni, əsas bu üç detal mütləq şəkildə olmalıdır və ümumi proqram qəbul olunmalıdır, akademiyalar qurulmalıdır. Yenə deyirəm, akademiya olmasa biz ancaq kifayətləndirək ki, iki məktəb buradadır, üç məktəb bundadır, bununla bizdə inkişaf olmayacaq. Yenə deyirəm, aşağı o B dərəcəsində qalacaq, AYS etəmməyəcək. Və bu proqram bu dəfə sona qədər icra edilməlidir. Əlbəttə, yeni proqram qəbul olunmalıdır, çünki proqram yoxdur. Çünki önceki proqramın proqram sona qədər icra edilmədiyini vurguladınız. Müsbət görürəm, Cahangir müəllimin də bundan əvvəl sizin elə verilişdə baş katibin də fikirlərindən müsbət bir mesajlar görürəm, amma bunlar sözdə qalmamalıdır, əməli şəkildə bu proqram şəklində salınmalıdır, qəbul olunmalıdır və bu dəfə nəhayət icrasına keçilməlidir. Plan barəsində çox doğru buyurursunuz. Yəni, bir işin, bir sahənin inkişafını istəyiriksə, doğru yol seçməli və orada addım-addım irəli getməli. Ola bilsin, zaman-zaman qısa addımlar edəcək, zaman-zaman böyük addımlar edəcək, amma istiqaməti düz seçməli. O səbkədə federasiyada artıq, belə deyim, planımız, uzun müddətli planımız var. Və biz bu ildən artıq onu baş katiblə müzakirə eləmişik. Demək olar ki, şifahi olaraq baş katibin razılığını almışıq və bunu icra komitəsinə çıxardacağıq. Və o analizdə sırf mənim ya kiminsə istəyinə görə olunmayıb. FIFA-nın dəstəklədiyi Double Pass bir şirkəti var. O bütün Avropa, dünya üzrə bütün federasiyaları, akademiyaların belə analiz eləyib və çatışan yaxşı və mənfi tərəflərini ortaya qoyub və hətta onun çıxış yollarını da belə deyim, məlumatlandırır. Amma, yenə deyirəm, hansı bir ölkənin təcrübəsini direkt götürüb öz ölkəmizə tətbiq eləyə bilməli. Tailor-made deyilən bir şey var, əl biçimi. Ona bizim ölkəmizə uyğun mentalitetimizə, təbiətimizə, insanların şuuruna uyğun bir proqram hazırlayırıq. Şükür Allaha ki, düşünürəm, bir müddətdən sonra ilk addımlarını onu atacaq və bu proqramı da düz buyurdunuz ki, dəstəkləmək və sonuna kimi yerinə yetirsək, düşünürəm ki, bir müddətdən sonra, çünki futbol da deyilən kimi gül deyil ki, sulayıb dərhal nəticə verəsi deyil, bir müddətdən sonra, düşünürəm, bir 10 ildən sonra biz kifayət qədər keyfiyyətli nəsil görəcəyik. Və biz çox ümid eləyirik ki, Cahangir bəyin dediyi kimi, bir 10 ildən sonra biz Azərbaycan futbolundan danışanda yenə problem kimi barmağımızı uşaq futbolunun üzərinə tuşlamayacaq. 30 il gözlədik ki, Cənubi Qafqaz ölkələrinin digərlərinin nümunəsində biz görürük, onların Avropanın tanınmış klublarında oynayan futbolçuları var. Biz 30 il gözlədik, 10 ildə gözləyirik. Tək ki, futbolumuz inkişaf etsin. Fərqli mövzuda yenidən görüşəcəyik, hələlik. Sağ olun.